yadında, kaldı yadında. Anladım ki iller sonra bir nimet var sevgi adında, sevgi adında. Bir ce başa düşsen beni, değilim senin düşmenin. Ne olar ki sevsen beni, bir ömürlük kalım yanında, kalım yanında. Eşkin grup illerinde seni taptım en derinde, kalbim senin ellerinde. Haberin olsun. Boşluktan boşluğa ümidimin son meqamında, son meqamında. Sanki dünya gelir üstüme, seni taptım tam zamanında, tam zamanında. İnsaf eyle üzmem beni, değilim senin düşmenin. Ne olan ki sevsen beni, bir ömürlük kalım yanım. Haberin olsun. Bela dert olmaz, dert olmaz. Aciz gönlüm sensiz bacaramaz. Bela dert olmaz, dert olmaz. Aciz gönlüm sensiz bacaramaz. Həzin pay səhərindən sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Xoş gördük hər birinizi və təbii ki, dinamik bir mahnıyla, ifa ilə başladıq. Ümid edirik ki, elə bu notlar üzərində də səhərimiz açıldığı kimi davam edəcək. Hər vaxtınız xeyir olsun, deyirik əziz tamaşaçılarımız, bizi sevənlər, bizi gözləyənlər. Bax, bizim paytaxt Bakımızdan hər kəsə, bütün dünya Azərbaycanlılarına səslənirik və hər vaxtınız xeyir olsun deyirik və Bakımızdan qucaq dolusu, sevgiləri, saygıları, salamlarımızı əziz soydaşlarımız, əziz tamaşaçılarımız sizə göndəririk. 24 noyabr səhərində, aydın bir payız səhərində görüşürük sizinlə. Günaydın deyirik, gününüz aydın olsun və gününüz uğurlu olsun deyirik sizə. Bəli, biz başladıq. İrəliyən 3 saat ərzində mədəniyyət aləmində baş verən ən maraqlı hadisələrin müzakirəsi məhz səhər çağında baş tutacaq. İlin sonuna doğru gedirik, amma çox maraqlı hadisələr istər paytaxt Bakımızda, istərsə də ölkəmizdən kənarda davam etməkdədir. Mədəniyyətimizin təbliği hər zaman Azərbaycan incəsənət xadimlərinin başlıca məqsədləridir ki, biz də onlara bugün işıq salmağa çalışacaq. Çox doğru söylədin, ilin sonuna getməlisinə rəğmən, amma sanki bir sənət aləmində bir canlanma var. Sanki ilin sonunda istəyirlər bütün məqamları, bütün demədiklərini söyləyə bilsinlər, deyə bilsinlər. Bu qəbildən biz də bu işdəyik. Baxıram proqramımıza, çox zəngindir, çox doludur. İstər qonaqlarımız olsun, istər musiqili qonaqlarımız olsun, ən əsası informasiyamız olsun, həm Azərbaycan həm də dünya mədəniyyət aləmindən bir çox məqamları sizin nəzərinizdə çatdırmaq istəyirik.
Azərbaycanın qədim sənət növlərindən biri olan quramadan danışacağıq bu dəfə. Bilirsiniz ki, elə bu yaxınlarda qurama festivalı keçirilmişdi və bu festival çərçivəsində bir sıra önəmli məqamlara da aydınlıq gətirilib və maraqlı layihələr gerçəkləşdirilib. Festivalın özünə gəlincə, Səbinə, festival çox gözəl bir şəraitdə, çox maraqlı bir şəraitdə və nəinki yerli əhalini və turistləri cəlb edə biləcək şəraitdə keçirilib. Əvvəla Şirvanşahlar Sarayında bu məkan artıq bizə nələri deyir. Bəli, insanı ofsunluyor. Turistlərimizə nələri deyir və eyni zamanda və kitab şəkilində də bəzi məqamlar oxucuların həm də sənət sevərlərin diqqətinə çatdırılır. Daha ətraflı. Yeri gəlmişkən sərgi də açılıb burada və hələ təxminən bir ay müddətində bütün ictimaiyyətə açıqdır. Çərkəz Quliyev bizim söyləmədiklərimizi söyləyəcək. Ona görə də diqqətlə sujetimizi izləyək. Azərbaycanın milli sənət nümunələrindən biri olan qurama sənəti haqqında kitabın ictimaiyyətə təqdimatı və qurama sərgisinin açılışı olub. Tədbir İçəri şəhərdə yerləşən Şirvanşahlar Sarayı kompleksində Milli Qurama Festivalı çərçivəsində keçirilib. Kitab qurama sənətinə dair müxtəlif dillərdən Azərbaycan və İngilis dillərinə tərcümə edilən tədqiqat materialının toplusudur. Bu material Bakı və rayon muzeylərinin fondlarında, şəxsi kolleksiyalarda saxlanılan 18 və 19-cu əsrlərə aid qurama kompozisiyaları haqqında mövcud fotoşəkillər və məlumatlar əsasında hazırlanıb. Qurama sərgisində tanınmış qurama ustalarının 200-dən artıq əl işləri nümayiş etdirilir. Sərgi bir ay ərzində ictimaiyyətə açıqdır. Bildiyiniz kimi 2020-ci ildə Qala Dövlət Etnografiya Qoruğunda Respublikamızda ilk dəfə olaraq qurama mərkəzi açılmışdı və orada qala sakinləri 7 xanım çalışır və ustad dərsləri və digər qurama ilə bağlı fəaliyyət orada görülür. Onu da qeyd eləmək lazımdır ki, kitabda Azərbaycanın müxtəlif bölgələrində olan qurama ustalarının əl işləri var. Mənə elə gəlir ki, gənc tədqiqatçılar üçün çox yaxşı töhfə ola bilər bu kitab. Tədbir iştirakçıları çıxışlarında Azərbaycanın dekorativ sənət mədəniyyətində özünə məxsus yer tutan qurama sənətinin tarixindən, sərgidə nümayiş olunan sənət nümunələrindən və təqdim olunan kitabdan danışaraq bu cür tədbirlərin keçirilməsinin əhəmiyyətindən bəhs ediblər. Qurama nümunələrindən ibarət sərgi qonaqların böyük marağına səbəb olub. Çərkəz Quliyev, İlkin Məmmədov, Səhər Çağı. Bəli, çox gözəl əl işləri sərgilənib, bax, həmin bu festival çərçivəsində keçirilən sərgidə. Ümumiyyətlə, Azərbaycan xanımlarının daha bir gözəlliyidir, onların əl qabiliyyəti, gördüyü işlər, istər məişətdə olsun, istər bax, belə geniş auditoriyada olsun, məncə bu xanımın daha da özəlliyini ön plana çəkən bir amillərdən biridir. Necə ki, bu haqda biz hal-hazırda studiyadakı qonağımızla söhbətimizi, belə deyərdim, davam etdirəcəyik. Bəli, ümumilikdə isə qeyd etmək istəyirəm ki, Azərbaycan xanımlarının həqiqətən də ideyaları, fantaziyaları tükənmək bilmir. Bizim üçün ən sadə görünən materiallardan belə öz qızıl barmaqlarını toxunduraraq möhtəşəm əsərlər yaratmağı bacarırlar. Necə ki, studiyamızda sərgilənən əsərlərin hər biri bunu deməyimə rəvac verir. Səbinə, bir məqam da toxun. Ümumiyyətlə, dünya qadınlarında var, biz filmlərdən görürük əl işləri falan, amma çox doğru söylədin, Azərbaycan xanımlarında sanki çox şaxəlidir. Bəli. Və geniş bir aspektdən baxırlar bu işə və bir çox sənətin bir sıra sahələrində bu əl işlərini nümayiş etdirirlər, sərgiləyirlər bizlərə. Doğrudur, razıyam səninlə və yeri gəlmişkən, bugün studiyamızın qonağı makramə ustası Gülmürə xanım Qafulovadır. Gülmürə xanım, xoş gəlmişsiniz. Xoş gördük sizi, sabahınız xeyir olsun. Xeyirli olsun, gözəl əl işlərini gətirmişsiniz. Ümumiyyətlə, istəyərdim bir bağlaca, bax bu iplərlə, sehirli barmaqlarınıza toxunduraraq yaratdığınız işdən, yəni makramədən danışaq. Başlayaq, buyurun. Çox gözəldir, sanki elə bir aparatdan çıxıb, hamısı eyni ölçüdə, eyni standartlarda, bəli, buyurun xanım, buyurun. Mənim üçün səliqə önəmlidir, ona görə ona xüsusi diqqət yetirirəm ki, işlərim səliqəli görürsün, çünki səliqəli işi bəyənən daha çox olur.
Ve zaman ilerledikçe sanki bu cür təbii el işinde olan, istər dekor eşyalar olsun, istər gündelik məişətdə istifadə etdiyimiz eşyalara daha çox tələbat artır. Bəli, maraq çoxalır, tələbat artır. Biz də tələbat artdıqca daha gözəllərini ərsiyə gətirməyə çalışırıq. Bəli, inkişaf prosesi artıq belə deyib baş verir. Aha. İstifadə elədiyim adi əlimizin altında olan əşyalardır. Şişə qablardır. Üzərini kətan iplərlə toxuyaraq bəzənmişəm. Bunu yəni vaza kimi nəzərdə tutub hazırlamışam. Sadə bir balondan heç bir qoymadan belə deyək. İçərisinə heç bir əşya qoymadan belə dolabınızı bəziyə bilər. Mənə maraqlıdır bunun toxuma texnologiyası. Yaxınlaşdırdıqca səsim fərqli çıxmağa başlar. Çünki içi boşdur. Hə, bunu necə toxuyursunuz? Bir balaca istərdim bu texnologiya haqqında bizə məlumat verəsiniz və sabitləmək üçün də siz burada istifadə etmişsiniz. Bəli, yapışqandan. Sən mənim maraqlı. A, eydad, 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 tamam. Baxa, içində birdən nəsə olar idi, belə qəribə səslər çıxardı, sən də nəsə çıxarı içində. Yox, qəribə deyil, əslində sözündə niyə həqiqət var? Biraz əsrarəngiz səsə çevrilir. Bax, bundan bu cür də istifadə edir. Çağınıza gəlmişdir mi? Bax, belə audio formada istifadə edirsiniz. Deyinki, vizual. Buyurun, buyurun. Yaradıcı insanın fərqli baxışı. Buyurun. Bəli. Hazırlanma texnologiyası belədir ki, yəni heç bir vasitədən istifadə eləmirəm. Sadəcə əllərimlə düyünlər ataraq. Düyünlər, yəni bunları toxumursunuz, hamısı düyündür. Bəli, yəni bir alətdən istifadə olunmur. Bəli, sanki insana elə gəlir ki, ilmə, ilmə var, millər var burada. Mil vasitəsilə toxumursunuz, amma yox. Bax, gördüyümüz hər bir naxır sadəcə iplər burularaq və bir-birinə sıx şəkildə düyün atılaraq hazırlanır. Əsas odur ki, zövqlü xanım hazırlayıb bunu. Zövq olmasa bu cür gözəl alınmazdı və sizin də qeyd etdiyiniz kimi burada dəqiqlik də vacibdir. Bəli, önəmlidir. Yəni, standart olmalıdır hər bir naxış ki, biri digərini təkrarlamalıdır. Əgər ölçülərdə bir az da olsa, fərqliyi olsa, o həmən gözə çarpacaq. Hətta ölçü vasitəsini, yəni santimetrdən istifadə edirəm ki, yəni... Bax, bunu mən bilmirdim. Hə, doğrudan, bu santimetr var burada. Bəli, əgər fərqli olsa ölçü, sonda... Mən istəməzdim tam sirləri bizə açarsınız. Amma onun bir özəlliyi varmı? Bir santimetr bir olmalıdır, sonra 12, sonra 14, 16, məsələn, belə bir şeylər. Yoxsa hamısı standartlara uyğun, eyni ölçüdə ölçülür. Yəni naxışdan asılıdır. Bəli, bəzi naxışlar var ki, orada eyni gedir ölçülər. Bəzilərində həcm böyüdüyücə... Eyni düyünlər, eyni ölçüdə düyünlər atılmalıdır. Bəli, ölçü də fərqli olur. Baxın, bu da kifayət qədər maraqlı bir əl işidir. Bu dəm çaydanının altı üçün. Bəli, qazan altlığı kimi istifadə edilir. Vaz altlığı kimi istifadə edilir. Vaz altlığı kimi və yaxud da ki, masaların üzərində hər hansısa bir... Divarda da bəzən. İstifadə edilir. Yəni, hər şey insanın fantaziyasına asılıdır. Ev xanımının öz fantaziyasına baxır, bəli, zövqünə baxır. Bunda artıq mən milçə deyirlər. Milçə. Amma istərdim yaxından baxa sən, Rəşad. Bu materialı nədəndir? O da ipdə deyirlər, həsir iplər. Həsir iplər. Biraz belə kobudluğu var, həsirə yaxındır. Və çox təbiidir. Xüsusilə mən artıq bir xəyal etdim, bir gözəl bağ evi, loft üslubda dekor olunmuş, hazırlanmış bir bağ evinə. Bohem üslubu. Bohem üslubu, eyni zamanda loft üslubda da istifadə etmək olar. Bir məqam da mənə maraqlıdır. Buyurun. Hazırlayacağınız hər hansı bir qabın üzərindəki bu dekor işini öncədən çəkirsiniz, yoxsa işləyərək bu fantaziya sizdə irəli gəlir, yaranır? Daha çox şəkillərdən istifadə edirəm. Konturlar çizilir. Bəli, bəzi işlər var ki, məsəl üçün, böyük ölçü pərdələr var ki, mən bu iplərdən hazırlayıram. Hətta, səbinə, böyük ölçü pərdələr var. Qız anaları... Fərqlilik istəyirsinizsə. Cəhizliyə mənə sifariş eləyən olub. Bəs onun gigiyenik qaydaları necə olur? Açığın deyimsə, pərdəli olursa, müəyyən saçaqlardan istifadə olunursa, müəyyən toz, toza qarşı. Yəni, yuyulduqdan sonra onlar öncəki vəziyyətinə qayıtlar, yoxsa körlanırlar? Yox, özüm yuyub sınaqdan keçirtmişəm. Temperaturu sadəcə aşağı eləmək lazım, yəni yüksək temperaturda qaynadılmalı deyil, çox isti suda yuyulmalı deyil. Bəzən yox, çox fəqə qeymlərdə, yarılıqlarda o qeyd olunur. Yəni ona riayət olunmalı. 20-30 dərəcə kifayət eləyir ki... Biz bayaqdan sualları yağdırırıq sizə, çox maraqlı gəlir bizə.
həmkarım da həmən müəyyən məqamlara toxunmaq istəyir. Məncə heç də tələsməyək. Hal-hazırda bizim verilişimizdə çox gözəl, mən elə bura aparıcı kimi gələndən, neyinki aparıcı kimi elə qonaq kimi gələndən də baxırdım. Çox xoşuma gəlirdi və burada bir adət-ənənə var ki, gələn qonaq elə bizlərin gözü qarşısında, kameraların obyektivi qarşısında öz işini görür. Haradasa tamaşaçılarda bir təəssürat yaranır ki, bu necə hazırlanır. Sadəcə proses görsənir burada. Tamaşaçılar onu izləyib, öyrənirlər də, tətbiq deyirlər. İstedadlı adamlar, istedadlara bir qığılcım lazım. Bəli, bəzəndə elə müraciət edirlər ustadlara ki, onlardan bu işin sirlərini öyrənsinlər və beləcə onların da həyatında yeni bir başlanğıcın əsası qoyulur. Gülmürə xanım, bugün nə hazırlayacaqsınız? Həmkarımın da qeyd etdiyi kimi adətimizə sadiq qalacaq bugün də. Tez başa gələn bir iş hazırlamaq istəyirəm. Qarşıdan yeni il gəlir, yeni ilə aid bir qar dənəcəyi istəyirdim hazırlayaq. Necə maraqlıdır, iplərlə qar dənəcəyi. İsti qar dənəcəyi olar o. Bəli. Əriməz ki? Yox. Baxın, burada əslində Gülmürə xanım başlayıb müəyyən bir hissəsi mən göstərmək istəyirəm. Bu işin yarımçıq formasıdır. Davam eləyəcək. Düşünürəm ki, nəticə möhtəşəm alınacaq. Gülmürə xan, bu necə olacaq? Biz o mikroskop altında bəzən göstəririk qar dənəcikləri, o fərqli ulduzu oxşayır, fərqli görünüşü. Yəni, o təqribən o formatda olacaq. Çox gözəl. Buyurun, işə başlayaq. Gördüyünüz kimi, sadə iplərdən istifadə edirik. Siz orada öz işinizdə olun burada. Biz çox gözəl bir təşəbbüs irəli sürüblər bizim Daxili İşlər Nazirliyi əməkdaşları və bu işlə maraqlı olan insanlar. Neyi demək istəyirəm, əziz tamaşaçılar? Əslində, bilməm, yadınızda var xanımlar ya necə, əslində bir dönəm məktəblərdə, bax, bu çox gözəl tədris olunurdu. Nə ki məktəblərdə? Uşaq baxçalarında, çünki uşaq yaşlarında məhz o dönəmlərdə uşaqlara bir məqamı açıqlamaq, bir qayda qanunu belə deyək, öyrətmək, onların beynində çox gözəl bir səhifə açıla bilir və bu da çox gözəl bir fürsətdir ki, yenidən artıq bu məqamlara qayıtmağa başlayıb, səhv eləmirəmsə, bir neçə ildə artıq müəyyən təhsil ocaqlarında, müəyyən uşaq baxçalarında bax bu həyata keçirilir. İndi hal-hazırda bax siz görəcəksiniz. Mən istəyirəm, rejissorumuz o reklam çarxını ekrana gətirsin, sonra biz öz əlavə fikirlərimizi söyləyək. Olar mı? Beləliklə, Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzi məktəbə qədər uşaqlar və ibtidai sinif şagirdləri üçün yol hərəkəti qaydalarını təbliğ edən video çarxı hazırlayıb. Yolda hərəkəti tənzimləmək üçündür. Svetoforun içində qırmızı, sarı və yaşıl rəngli lampalar quraşdırılıb. Bəs bu rənglərin mənası nədir? Qırmızı təhlükə deməkdir. Sarı bizi xəbərdar edir, yaşıl isə icazə verir. Beləliklə, svetofor sürücülər üçün deyir, qırmızı işıq dayan, sarı hazır ol və yaşıl işıq get. Bax, bu isə piyadalar üçün olan svetofordur. Onun yalnız iki rəng siqnalı var. Qırmızı rəng piyadalara yolu keçmə deyir. Onlar gözləməlidirlər, çünki maşınlar hərəkət edəcəklər. Yaşıl işıq yandıqda isə piyadalar yolu keçə bilərlər. Amma yaşıl ışıq yanarkən, yolu keçəndə də diqqətli olun. Çünki təcili yardım, yanı söndürən və polis maşını xüsusi səs siqnallarını yandırıb sürə bilər. Sürücülər və piyadalar onlara yol verməlidir. Dostlar, indi svetoforun nə olduğunu bildiniz. Uşaqlar, gəlin qaydaları birlikdə öyrənək. Çox gözəl elə uşaqların dilində, animasiya şəkilində. Kifayət qədər cəlb edicidir. Çox, çox, çox. Mən istərdim buradan Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinin bütün, yəni bu işdə kim təşəbbüs göstəribsə onları təbrik edeyim. Bəzən özüm də avtomobil idarə edirəm, görürəm, valideyndir və bax bu yaşlı uşaqların əlindən tutur. O metro yanda keçiddir və o qələbəliyin, o maşınların, o tıxacın yanından elə keçir ki, uşaq da baxıraq ona görür. Bəzən deyirlər, özünüzü tərbiyə edin, uşaqları yox. Bu məqamda bu söz, bu məsəl yerinə düşür. Ona görə məncə bax bu iş elə sosial şəbəkələrdə də geniş öz əksini tapacaq. Bizim kanalda və digər kanallarda məncə bu çox gözəl bir təşəbbüsü. Təbriklər, uğurlar, gələcəyimiz naminə görülən işlər, evlatlarımız var olsun, sağ olsun. Biz də Azərbaycan televiziyası olaraq onu
onların her zaman yanındayım. Tamamıyla razıyam bu fikirlerle ve qeyd edeyim ki, elə uşaqlar mövzusunu devam etdirir. Bilirsiniz ki, ilin sonuna doğru yaxınlaşırıq ve elə her zaman olduğu kimi Azərbaycan teatrlarında uşaqlar için hazırlanmış xüsusi tamaşalar var ki, biz onlar barədə sizə məlumat verib. Bu dəfə də deməli, Mahnı Teatrının səhnəsində Kung Fu Panda adlı interaktiv musical tamaşa, nümayiş olunacaq. Hansı tarixdə biz bunu sizə deyək ki, siz də artıq biletləri almağa başlayasınız. Çünki qısa müddətdə düşünürəm ki, biletlər satışa çıxarıldı təqdirdə, yəni qalmayacaq, satılacaq. Noyabrın 26-sında Rəşid Bektov adına Mahnı Teatrında, bax, sözü gələn tamaşanı Kung Fu Panda. Onun bu çox gözəl bir cizgi filmi var və 3 hissədən ibarətdir. Səhv eləmirəm, sevgili uşaqlar baxanda mənim də gözümə sataşır və oturub izləyirəm böyük məmnuniyyətlə. Və bu canlı çıxışlarda, bu personajlarda düşünürəm ki, uşaqların ürəyici olacaq. Bir məqamı söyleyeyim, rus dilində rus dilində olacaq bu tamaşa və yəqin ki, sonra Azərbaycan dilində və digər beynəlxalq dillərdə təqdim oluna bilər bizim balaca tamaşaçılarımız. Bəli, Kung Fu Panda və digər personajlar şən, musiqili səhnə oyunu ilə balaca tamaşaçılarını əyləndirəcəklər. Biz də çalışaq ki, fürsətdən istifadə edək. Mədəni istirahətə elə bizim balaca dostlarımızı, övladlarımızı da cəlb eləyək.
Səbinə, hərdəm ürəyimdən keçir, bax, belə bir konsertlər, türklərin bir ifadəsi var, deyir, tərs köşə. Məsələn, simfonik musiqidə müəyyən şovlar, müəyyən, belə deyək, istər səhnə hərəkəti olsun, istər qiyafələrdə olsun, ayrı-ayrı musiqçilərdə biz müəyyən maskalar gördük. Çox təəssüf edirəm ki, belə şeyləri açıq deyiləm, açıq, bunu etiraf edeyim, amma düşünürəm ki, bir tərəfdən də tam zamanıdır. Niyə də olmasın? Çünki bütün dünyada artıq bu proses gedir, bizdə Azərbaycanda biraz bir mənalı qarşılanmaya bilər, çünki soyumuz, kökümüz musiqidə elə təməllidir ki, ya gerək Bəxtiyar Vahabzadə demiş ki, ondan yaxşısını eləyəsən, fəqrisini, alınmırsa o yolla gedəsən, bu prinsip də var. Ona görə düşünürəm, amma çox maraqlı gəldi mənə. Məncə də, kifayət qədər cəlb ediciydi və fərqlik varsa orada hər zaman tamaşaçı maraq var. Bəli, biz davam edirik. Düşünürəm ki, fərqli bir sərgi haqqında danışacağız. Sözün davamı. Su və akvarel. 2022 adlı akvarel sərgisi haqqında sizə məlumat vermək istəyirik. Kifayət qədər maraqlıdır. Baxın, kiçik bir fırça və onunla yaradılan böyük sənət əsərləri. Necə deyərlər? Xaliqələr yaradır. Bəli, hal-hazırda su və rəng ahəngi 2022 adlı akvarel sərgidən gedir söhbət, hansı ki irəliyən günlərdə bəli, bax, bu sərgi öz işinə başlayacaq. Dekabrın 3-də Xətai Sənət Mərkəzində ənənəvi su və rəng ahəngi 2022 adlı akvarel sərgidən gedir söhbət, əziz tamaşaçılar. Dekabrın 6-sına dək davam edəcək bu sərgi və sərgidə 76 rəssamın 100 sənət əsəri nümayiş olunacaq. Onu da əlavə edək ki, Sərgi Mədəniyyət Nazirliyi, Rəssamlar İttifaqı və Dövlət Rəsim Qaleriyasının dəstəyi, Beynəlxalq Sulu Boya Cəmiyyətinin Azərbaycan nümayəndəliyi və Xətai Sənət Mərkəzinin nəzdindəki Xətai Akvarel Qaleriyasının təşkilatçılığı ilə ölkəmizdə akvarel janrının inkişafına dəstək və bu texnika ilə çəkilmiş əsərlərə ictimai marağın artırılmasına xidmət məqsədi ilə təşkil olunur. Olsun belə, gözümü çəkə bilmədim bu görüntülərdən. Düşünürəm ki, zaman ayıra bilsək, mütləq iştirak etmək lazımdır. Bir də son cümlə çox yerinə düşdü. Bax, belə sərgilər insanların bu sənətə marağını daha da artırır. Və kim bilir, neçə rəssamlar çıxacaq gələcəkdə, bax, bu sərgilərdən, sərgilərə baxışdan, bu sənətdən yaxından tanış olmaqdan. Sənət, sənətkarlar. Sənətkarları biz arada görürük, ekranlarda görürük. Nə bilim, arada rastlaşa bilirik müəyyən, mənim yadımdadır. İlk dəfə Azərbaycan radiosuna gələndə, özümək sənətkarlarımızdan biri Yaşar Nuri ilə görüşdüm. Daha sonra Aygül Qaradağlı ilə görüşdüm, onları gördüm. Anama dedim, aha, efirdədilər, biraz əsməcə də tutdu məni. Yəni, sənət adamları ilə görüşlər hər zaman sənət sevərlərin könlündə bir bambaşqa yerdədir və çox gözəl təşəbbüsdür ki, müəyyən qurumlar sənət adamları ilə sənət sevərləri yaxından tanış edir. Əsərlərini görürük, eşidirik, amma onlarla təmas da insana mən düşünən ki, başqa bir şey istəyir. Nə yaxşı ki, elə indi bu cür incə sənət insanları ilə görüşlər də təşkil olunur və sənin də qeyd etdiyin kimi düşünürəm ki, bu da sənət sevərlər üçün ən gözəl tövbədir. Yeri gəlmişkən, elə sabah Yarat İncə Sənət Mərkəzində Azərbaycanın bəstəkarlarından biri, Əməkdar İncə Sənət Xadimi Cavanşir Quliyevlə görüş baş tutacaq. Elə bununla bağlı bizim əməkdaşımız Nərmin Aslan yollanıb Yarat İncə Sənət Mərkəzinə. Cavanşir Quliyev. Bax, sözünün arasında əzizlərin dursun, necə deyərlər. Çox gözəl mahnıların müəllifidir. Elə bura vətəndir desək, bilirik Cavanşir Quliyev imzası var. Əzizim yarım gilə desək, onun imzası var. Sonra biz müstəqiliyimizi yeni qazananda çox gözəl mahnıları ortaya ərsəyə gətirən, bax, belə gözəl bəstəkarlarımızdan biri ilə görüş. Mən düşünürəm ki, hər bir sənətsevərin yadında qalan olacaq. Bəli, artıq bizim əməkdaşımız... Nərmin, bizə eşidirsə, sabahınız xeyr olsun, salamlayırıq və görüş haqqında daha ətraflı səndən eşidək, buyur.
Sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, mən hazırda Xətai Sənət Mərkəzindəyəm və Dekabrın 3-ü Suvərəngin Ahəngi adlı sərgi keçiriləcək. Bu sərgidə nələr nümayiş olunacaq, kimlər olacaq sərgidə daha ətraflı bizə Zahid bəy deyəcək. Sabahınız xeyir. Sabahınız xeyir. Nəzəri çatdırıram ki, Su və Rəng Ahəngi 2022 sərgisi bir ay bundan öncə elan olunmuşdu və bu sərgiyə 250-dən çox əsər, 100-dən çox rəssamın əsəri daxil olmuşdur. Bu əsərlərin içərisində biz 76 rəssamın 100-ə yaxın əsərini, 100 əsərini seçmişik. Sərgi çox maraqlıdır. Sərgi mövzu Azərbaycandır. Azərbaycanın təbiətini, mətbəxini, adət-ənənəsini burada təsvir etmişdir rəssamlarımız. Bir də əsas məqsədimiz əslində akvarel sənətinə, sənətin inkişafına dəstək və Azərbaycanda akvarelin, akvarel sevərlərin bu sənətə marağını artırmaq nəzərdə tutulmuşdur. Bunun üçün bütün akvarel sevərləri, akvarel həvəskarlarını sərgiyə dəvət edirik. Təşəkkür edirik məlumat üçün, çox sağ olun. Bəli, əziz rəsim sevərlər, mütləq sizi bu sərgidə gözləyirik. Bizdən bu qədər, söz sizdə, hələlik. Təşəkkür edirik. Qeyd etdiyimiz kimi 3-6 dekabr tarixlərində baş tutacaq sərgiyə hər kəs dəvətlidir. Biz irəliyən dəqiqələrdə müasir incəsənət mərkəzinə bağlanmağa yenə də cəhd edəcəyik. Tam olaraq sizə bu xəbəri çatdırmaq istəyirik. Cavanşir Quliyevlə olan, gözəl bəstəkarımızla olan görüşü siz istəyirik ki, bütün məqamlarını sizə çatdıraq. İndi hal-hazırda elə söhbət sənət aləmindən düşmüşdə. Bəli, Azərbaycan Azərbaycanın görkəmli rəssamlarından biri Vəcihə Səmədovanın yaradıcılığına nəzər salacaq. Bugün Vernisaj rubrikasının qəhrəmanı məhz Vəcihə Səmədovadır. Çünki bugün onun doğum günüdür və bu barədə istəyirik sizə biraz ətraflı danışaq, əziz tamaşaçılar. Deyək ki, əməkdar incəsənət xadimi Vəcihə Səmədova Azərbaycanın ilk peşəkar qadın rəngkarıdır. Fırça ustası 24 noyabrda dünyaya gəlib. O, təsviri sənət tarixində öz dəsti xətti və yaracılıq manierası ilə seçilən sənətkarlarımızdandır. Rəssamlığın sirlərini Moskva Dövlət Rəssamlıq İnstitutunun təhsil aldığı zamanlarda məşhur Rus fırça ustası Pavel Korindən öyrənib. Vəcihə Səmədovanın yaracılığının səciyyəvi xüsusiyyətlərindən biri forma, məzmun dolğunluğu, mövzuya sərbəst yanaşma ustalığı, professional kompozisiya qurma məharətinin və zəngin kolorit-həlli ritmik rəng keçidləri, dinamik plastika və işıq-kölgə münasibətlərinin harmonik əlaqələndirilməsi bacarığını qeyd etmək olar. O, portret yaradıcılığında da uğurlu nəticələr qazanıb. Avtoportret, aktrisa Leyla Bədirbəylinin, Sürəyyə Kərimovanın, Söhbət İbrahimovanın, geoloq Minurə Məmmədbəylinin portreti, gənc skripkaçı bu qəbildəndir. Şəhərimizin sərgi salonlarından biri Vəcihə Səmədovanın adını daşıyır. Şad olsun deyirik ilk peşəkar qadın rəngkarlıq sənət ustasını və onun adını daşıyır bizim sərgi salonlarından biri. Nə yaxşı ki, sənətkarlarımız bax belə də, bax bu cür də öz işlərindən savayı onların adlarına hər hansı bir küçə mi deyək və yaxud bax belə gözəl mədəniyyət ocaqları verilirsə, bu doğrudan da çox gözəl bir təşəbbüsdür. Elə mədəniyyət ocaqları. Bəli, Şuşa musiqili dram teatrı ilə davam etmək istəyirik. Belə ki, noyabr ayının 24-də, yəni bugün, Abdullah Şaiqin eyni adlı əsəri əsasında hazırlanan danışan gəlincik tamaşası nümayiş olunacaq. Teatrdan bildirilib ki, nağıl içində nağıl üslubu ilə davam edən tamaşanın quruluşu rejissoru əməkdar artist Doğman Kərimov, rejissoru Lalə Şirinova, rəssamı Valeh Məmmədov, musiqi tərtibatçısı, əməkdar artist Azad Məmmədovdur. Əziz valideynlər, əziz uşaqlar, tələsin.
Bizi birləşdirən dəyər Mədəniyyət kanalında səhər çağını izləyirsiniz. 24 noyabr tarixini yaşayırıq. Gözəl bir payız səhəridir. Elə mən səhər işə gələndə havanın gözəlliyinə həqiqətən də heyran oldum. Nə yağış var idi, nə külək var idi. Çox doğru deyirsən. Hətta işə çatan kimi də pəncərələri açdım. Mən amma işə gələndə o Böyük Dayaq filmi yadıma düşür. Çox gözəl bir səhər açılır. Filmin sonunda belə bir səhnə var. Dan yeri təzəcə ağarırdı. Və dedim ki, bütün Azərbaycanımızın günü aydın olsun. Hətta fikirləşdim, efirdə də bu kəlmələrdən istifadə edəcəm. Çünki mənə şəxsən o yansıdı. Elə bu gözəl aydın səhərdə, bax belə gözəl aydın işlərdən birini bizə təqdim edir. Hal-hazırda Gülmirə Qafurova. Bəli, qar dənəcikləri hazırlayırıq. Baxın, artıq yekunlaşdırırıq işimizi. Əslində, mövzu çox bugünlə aktualdır, çünki payız qış aylarını yaşayırıq və elə ümid edirik ki, dekabr ayına qədəm qoyanda paytaxt Bakımıza da qar yağacaq. Çünki böyük, kiçik, fərq etmir, hamımızın səbirsizliklə gözləyirik. Gülmirə xanım, bu başqa materialdan bu oluna bilərmi? Çünki bir az rəngi bunun lap düm ağ deyil də, bir az türklər belə bir söz deyir, kırıq bəyaz. Hə, qırıq bəyazdır. Başqa, hə, sırf ağ olsun ki, yeni ilin o ab havasını, o qarı bizə yaşada bilsin. Pambıq bəyazdır. Hətta mən deyim, Rəşad, bunlardan hazırlıq küknar ağacından da asmaq olar dekor kimi. Daha kiçik ölçülərində işlətmək olar. Ay, sağ ol, kiçik ölçüləri daha yerində. Belə bir ideya yarandı məndə. Sən dedin o, böyük küknar ağacları üçün deyir. Deyir o, tamaşada deyir. Evdə quraşdırılan küknar ağacı. Dövlətli qızıdır da, onun kuklası bu boyda olmayacaq ki, böyük olacaq. Küknar ağacının ölçüsündən asılı olaraq, böyüklərdən böyüklərə asacaq, balacalardan da. Amma bir köşəsi deyəsən qalıb, hə? Bəli, hala deyilsə qalıb, sonra tamamlanır. İstəyərdim, elə operatorımız yaxın plandan bir göstərsin, siz necə düyün atırsınız, buyurun. Ay, bəli. Bəli, aha. Bəli. Bəlkə birində mən işinizi körləmərəm, hə? Yox, yox, qəti. Bu ip üstə. Bu ip üstə. Bunu altdan. Və belə, bunu amma düz saxlayın. Bunu düz saxlamalıyıq ki, mən artıq... Sən ona bir ştirik attın. Belə, atmaq istəyirdim və gördük ki, o səhv olacaq. Bunu saxlayın, bunu belə içərisinə keçirin. Bunu tərpətməmək şərtiyinə. Bunu tərpətməmək, necə çətirlər? Düz istiqamətdə bu tərəfə, buradan çəkin. Hə, buradan çəkməliyik. Bu düz qalmalıdır, buradan çəkin. Bunu da öz hazırlama texnologiyadır. Məncə, ilk dəfə üçün pis alınmadı. Və xüsusi olaraq, deyəm ki, bir enerji alır insan bundan. Çox doğru deyirsən. Çox müsbət təəssüratlar yaradır insana. Bunun Gülbirə xanım psixoloji tərəfləri də var. Bu işi siz hazırlayırsınız, orta ərsəyə gətirirsinizsə, məncə, insana bir rahatlıq, insana bir hüzur gətirir. Əsəb sakitləşdirici kimi. Mən toxuyuram. Sanki bir terapiyadır. Xanım maşallah gələndən elə kulistə də biraz qaynaşma olur. Görürəm, xanım çox təmkinlidir, çox sakit öz işində. Siz işinizdə olun, sizə uğurlar arzularıq. Və biz istəyirik ki, bu əsrarəngiz gözəllik demişkən. Çünki əsrarəngiz gözəllik yaradır. Bir də bizim Azərbaycanımız, əsrarəngiz Azərbaycan, belə deyək, bu sərlövhə adı altında Türkiyənin NTV kanalında çox gözəl bir layihə hazırlanır. Bax, bu barədə istəyirik hal-hazırda. Əziz tamaşaçılarımız sizə məlumat verək. Artıq aparıcımızı da görürsünüz, daha doğrusu Türk həmkarımızı görürsünüz. Qəhrəmanlar yurdu, qardaş Azərbaycan. Azərbaycanın mədəni irsini, tarixini, dünənini, bugününü özündə əks etdirən geniş və maraqlı veriliş ərsəyə gətirib, həmkarımın da qeyd etdiyi kimi Türkiyənin ən məşhur televiziya kanallarından olan NTV kanalı veriliş Əsrarəngiz Azərbaycan adlanır. Bu barədə Yunus Əmrə İnstitutunun Bakı nümayəndələyinin rəhbəri Səlçuk Qaraqılıç məlumat verib. O bildirib ki, tanınmış aparıcı Esra Gezgincinin də qeyd etdiyi kimi veriliş bu dəfə Ateşin və Rüzgarın Ölkəsi Qəhrəmanlar Yurdu Qardaş Azərbaycanda. Dağın, daşın yandığı Abşeron yarımadasından tarixi və modern memarlığı ilə nağlı xatırladan Bakıdan bəhs olunur verilişdə. Dünyanın ilk açıq dəniz neft platformasından Türk dünyasının paytaxtı Şuşaya qədər uzanan gözəl bir yolculuqla yadda qalıb. Eləcə də, tamaşaçılar, paytaxt Bakıdan başlayan çəkiliş daha sonra Azərbaycanın digər bölgələrində baş tutacaq, artıq baş tutub, yəni sizə təqdim olunacaq. Qarabağa səfər təşkil olunur. Şehrə tək girişdə. Qoşa qala kapılarından Qız Qaləsinə, Bakü Hanları Sarayından Zincirli Evə bilinməyən hikayələr və efsanələr. Esrarəngiz Azərbaycan, Pazar 10-15-də NTV-də.
Həqiqətən də ortaq maraqlarımız var, mədəniyyətimizdə ortaq məqamlar var ki, ona görə də istər Azərbaycanı nə qədər Türkiyəyə tanısaq, qarış-qarış keçib Türkiyəni Azərbaycan üçün daha agah etsək, bu hər zaman baxılacaq. Çünki tariximizlə, mədəniyyətimizlə bir-birimizə bax bu cür sıx bağlıyıq. Sıx bağlıyıq, amma bir məqam da var ki, nə qədər çox tanısaq, nə qədər bir-birimizi yaxından tanısaq, bir o qədər hər iki xalq üçün, bölgə üçün, ümumiyyətlə Türk dünyası üçün mənə gəlir ki, çox müsbət nəticələrini verəcək. Bu proqramı çox böyük həvəslə gözləyəcəm, çox böyük həvəslə izləyəcəm. Ən azından efir vaxtını tuta bilməsəm də, izləyə bilməsəm də, bu fürsətim olmasa belə, təbii ki, internet portallarında, sosial mediada, elə YouTube kanalında çox böyük məmnuniyyətlə izləyəcəm. Çünki görüntülər çox maraqlıydı, çox möhtəşəm idi. Bax belə, əziz tamaşaçılarımız elə Türk dünyası demişkən, Türkiyəmiz demişkən, Türk mədəniyyəti demişkən, bəli onların məşhur oyunlarından biri Zeybək haqqında sizə məlumat vermək istəyirik. Qədim tarixi var bu rəqsində və beləcə o möhtəşəm görüntülərlə biz davam edirik Türk xalq oyunlarından biridir Zeybək. Zeybək xalqı qoruyan cəsur bir insanı təmsil edir. Zeybəki oynayan rəqqas qollarını çiyinlərinə tərəf açır və bəzi oyunlarda əllərini dirsəklərdən bir qədər yığır. Bəli, hal-hazırda görürük, bax-bax, iri addımlar atır, böyük addımlar atır və yavaş-yavaş, ahəstə hərəkət edir. Yəni, musiqinin, mahnının tempinə uyğun. Dizin bəzən bükülməsi və dizin bir nöqtəyə toxunması bu rəqsin açıq hərəkətlərindəndir və ən unikal edən, elə bax, məsələ bu hərəkətdir. Mən belə düşünürəm bu Zeybək rəqsi. Zeybək Atatürkün sevimli rəqsi olub, əziz tamaşaçılar. O belə deyib, bir türk yalnız Zeybək oynayarkən diz çökər. O proses özü maraqlıdır. Bəli, bəli, bu proses özü o qədər maraqlıdır ki, mən artıq istəyirəm ki, belə alım Gülmürə xanımın əlindən özüm başlayayım. Yox, sən bayaqdan çox gözəl yardım edirsən, kömək edirsən. Bəli, bəli. Bu öz yerində. Biz bunu ortaq hazırlayırıq. Nəticə çox gözəldir və gördüyünüz kimi bu iplərin, toxunan iplərin artıq hissələrini biz qayçı vasitəsilə kəsirik və sanki belə gözəl bir qar dənəciyin o ucuları olur da belə. Aç Və hamısı da belə standart olur, eyni ölçüdə olur qardənəcikləri. Xüsusilə mikroskop altında onların bəli əsrliliyi olur. Yəni, biri-birindən fərqlənir, amma onun özündə də söylədiyin kimi, sanki bir asimetriya var da, daha doğrusu simetriya var, bir standartlıq var. Bəli. Öncə düz kəsirik, daha sonra bax bu cür forma vermək üçün saçaqları açırıq. Mən də sizə kömək eləyim. Nəticə çox gözəl alınacaq. Təkcə küknar ağacının üzərində deyil bunu, buyurun, digər evinizin gürşələrində də istifadə edə bilərsiniz. Gülmürə xanım, sonra başqa bir texnologiyanın onu daha belə bir sərt hala gətirmək olar mı? Məsələn, küknar ağacının ən başında olur, ulduz qoyurlar. Ora bir işıqlar da düzmək olar. İndi baxır da hər həm bir fantaziyası. Buyurun, bunları da kəsək. Hə, Səbinə. Təbii ki, etmək olar. Sərf halda olanda daha fərqli. Sizə təkirəm, sizə hansısa bir məhlul var, mən də adını xatırlamıram. Biz bunu əmək dərsində keçmişdik. Parafin də var onun tərkibində, səhv eləmirəm sizə. Ola bilər. Toxuyurduq, belə stəkanlar və yaxud da ki, qablar hazırlayıb toxurduq. Sonra onu salırdıq həmin o qəlbin içinə və o formanı alırdı və beləcə dolaplarda, şqaflarda onu yerləşdirmək mümkün idi. Çox kəsmədiniz? Hətta görürsən, sanki eyni ölçüdədir, dəqiqliklə. Biraz tələsi olur. Tamaşaçılar intizarda qoyursunuz, xanımlar.
Qoy qalsınlar intizarlar. Mən istəyirəm nəticəni tamaşaçılara göstərək. Bax, bu cür qar dənəcəyi. Dənəcəyi hazırladı. Ulduzvari. Makrame ustası Gülmürə xanımın əl işidir, onun fantaziyaları tükənməzdir. Təşəkkür edirik biz sizə ki, bu sər gəldi studiyamıza. Bax, bu gözəl əl işlərini təqdim elədiniz. Bax, bunlar da çox maraqlıdır. Yeri gəlmişkən, taxta qırıntılarından, apilka deyirlər də, belə bir termin var. Taxta qırıntılarından hazırlanır. Adi bir balondan, adi bir şişə qabdan görün. Belə bir maraqlı bir iş. Bu dekor kimi. Bunu mən ilk dəfə gördüm. Mənə də çox xoşuma gəldi. Biraz o gil də var elə bir tərkibində, yox? Yox, ancaq. Biraz o əski təndirlər vardı, nənələrin təndirləri. Apilka və yapışqandan istifadə olunur. Hə, Səbinə, nənələrin təndirlərini xatırladır. Tamam, elədir. Mən burada sümbüllər təsəvvür etdim. Onun üçün sümbüllər qoyursunuz. Mən də istifadə edirəm. Çox gözəl görünür. Biraz balacalarından falan. Çox gözəl istifadə edir. Bunu isə biz, belə deyək, işıq kimi istifadə edə bilərik. Şamı yandırıb içinə qoysa. Çox gözəl görünsün. Çox maraqlı alınır. Işıqları söndürəndə əsrarəngiz gözəlliyi olur. Siz də belə istifadə edirsiniz? Bəli. Mən amma Gülmürə xanımın evində olmamışam. Amma hər birindən xəbərim var ki, Gülmürə xanım bunları evdə necə istifadə edir. Çox sağ olun Gülmürə xanım bu gözəlliklərə görə. Səhər-səhər bizə yaşatdınız müəyyən məqamları, daha doğrusu bu gözəllikləri və işinizin müəyyən məqamlarını da tamaşaçılarımızla bölüşdünüz. Minnətdarıq sizə. Yenidən studiyamızda görüşmək üzrə. İnşallah. Sağollaşırıq və proqramımızı davam etdiririk. Bilirsiniz ki, səhər çağı 3 saat ərzində sizə yayımlanır. 8-də başlayıb 11-də efirimizi yekunlaşdırırıq və bu müddət ərzində ilk saatımızın yekununda adətən biz sizə elə ötən günlər ərzində yaşanan mədəniyyət hadisələrinin toplusunu mədəniyyət xəbərlərində təqdim edirik. Söylədiyin kimi həm qonağımızla, həm də verilişimizin ilk saati ilə sağollaşırıq. Bizdən ayrılmayın, mədəniyyət xəbərlərindən sonra səhər çağı qaldığı yerdən davam edəcək. Rejissor Hilal Baydarovun Balıqlara Xütbə tammetrajlı bədii filmi Almaniyada 32-ci Cottbus Film Festivalının əsas müsabiqə proqramında nümayiş olunub. Ekran əsəri festivalın münsiflər heyətinin fəxri mükafatına layiq görülüb. Balıqlara Xütbə filmi bu ilin avqustunda İsveçrədəki 75-ci Locarno Film Festivalında da münsiflər heyətinin xüsusi diqqət və gənc münsiflər heyətinin mükafatı ilə təltif olunub. Azərbaycan, Türkiyə, Meksika və İsveçrə kinematografçılarının iştirakı ilə ərsəyə gələn ekran əsərinin ssenari müəllifləri Hilal Baydarov və Aysu Akcandı. Film müharibələrdə onun ağrıları içində itmiş, unudulmuş ruhlar haqqında fəlsəfi nağıldı. Bəli, efirimiz davam eləyir. Söylədiyimiz kimi artıq ilk saati geridə qoyduq, əziz tamaşaçılar. Bir daha xatırladım tarixi sizə. 24 noyabr tarixində görüşürük. 2022-ci il bu ilin yaşayırıq. Bəli, noyabr ayının sonuna doğru yaxınlaşırıq. Səhər çağı öz axarı ilə davam edir və düşünürük ki, elə bu məqamda gözəl bir musiqi səslənsə, səhər çağında heç də pis olmaz. Musiqiçi Teymur Süleyman Bəyli bizim qonağımızdır. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Teymur, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Yenə maraqlı kompozisiyalarla, maraqlı əl işləri ilə, daha doğrusu sənət işləri ilə gəlmişsiniz. Nümunələri ilə, bəli. Bizim həmkarımız söylədi, efirin axarı. Mən düşünürəm ki, sizin bax bu ifanız bizim axarımızı daha da ahəngli eləyəcək, rəngli eləyəcək. Odur ki, vaxt itirmədən sözü sizə veririk. Buyurun.
Bravo, teşekkür ederiz. Aziz musikçimiz, as musikçilerimizden biri Teymur Süleyman Beyli. Minnettarız bu güzel esere göre Polatvari adlanır da eser. Polat Sayağı. Polat Sayağı, Polat Bülbül Oğru yaracılığından iki numune bize təqdim elədi. Biz biraz sonra yine bu gözəl musikçini sizə təqdim edəcək, əziz tamaşaçılar. Bir-birindən gözəl mahnılarını bizim için ifa edəcək bu səhər. İndi isə devam edirik, hörmətli tamaşaçılar. Hal-hazırda əməkdaşımız bağlantımız var. Şərkəz Quliyevə bağlanırıq və elə o bizə hazırda... Bəli, deməli, çox maraqlı bir bağlantımız başlayacaq. Qeyd edək ki, Doğma Qarabağımızın işğaldan azad olunmasından sonra bərpa işləri davam etməkdədir. Xüsusilə əhalinin rifah halının yüksəldilməsi və ora tezliklə köçməsi üçün dövlətimiz tərəfindən müəyyən tədbirlər görünür. Yaşayış binalarıyla yanaşı 200-ə qədər aili, daha doğrusu təhsil ocaqları fikirməsi. Məktəblər. Çünki mən istəyirəm bu yerdə davam etdirim sənin fikrini, Səbinə. Bütün işlərin başında təhsil durur, elm durur. Biz gələcək nəsli, bax, gələcəyimizin gözəl, şən, firavan, abad keçməsi üçün məhz təhsilə ilk olaraq önəm verməliyik. Elə bu qəbildən də biz bağlantımızı silik hal-hazırda təqdim eləsin bizim həm qonağımız, həm də oradakı əməkdaşımız. Bəli, Cəsarət Valehovdur. Salamlayırıq sizi, buyurun. Salam, sabahınız xeyr olsun. Bəli, sizin də bildirdiyiniz kimi hazırda Elm və Təhsil Nazirliyindəyik və bunu qeyd edim ki, işğaldan azad olunmuş torpaqlarımızda 200-ədək məktəbin tikilməsini planlaşdırılıb və bu haqda elə biz Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqədar Sektorunun müdiri Cəsarət Varihovdan alacaq. Salam Cəsarət müəllim. İstəyərdik ki, bu nəzərdə tutulan 200-ədək məktəbin tikilməsi ilə bağlı məlumat verəsiz. Bəli. Bildiyiniz kimi, Cənab Prezidentin müvafiq sərəncamı ilə böyük qayıdış planı təsdiq olundu və bu böyük qayıdış planı Azərbaycanın sosial-iqtisadi inkişafıyla bağlı 2022-2026-cı illər inkişaf strategiyasının bir tədbirlər planı hissəsidir. Və burada Elm Təhsil Nazirliyinin üzərinə düşən bir sıra öhdəliklər var ki, bunlardan ən vacibi məhz işğaldan azad olunmuş bölgələrdə müvafiq təhsil infrastrukturunun yaradılmasıdır. Və Azərbaycanın işğaldan azad olmuş bütün bölgələrində növbəti ildən başlayaraq müvafiq məktəblərin, uşaq bağçalarının, eləcə də orta ixtisas təhsil müəssisələrinin və digər təhsil müəssisələrinin yaradılmasına bağlı bəndlər vardır. Və bu prosesi artıq başlanılıbdır və bu ildən başlayaraq və bundan öncəki ildən də hətta başlayaraq Şuşada, Ağdamda, Füzulidə, Cəbrayılda, Suqovuşanda, və artıq yeni məktəb binalarının tikintisinə başlanılıbdır və Şuşada demək olar ki, məktəb binasının bir nömrəli Şuşa şəhər məktəb binasının tikintisinin son fazasıdır və növbəti ilə biz həmin məktəbi istifadəyə verə biləcəyik. Eyni zamanda Füzulidə 960 yerlik çox müasir tipli bir məktəb binasının inşasına başlanılıbdır. Ağdamda həmin sayda 960 yerlik ən müasir standartlara uyğun olan bir məktəb binasının tikintisinə başlanılıbdır. Və digər bölgələrdə də bu proses başlayıbdır və Suqovuşanda artıq yeni məktəb demək olar ki, hazırdır və onun açılışını gözləyirik biz. Eləcə də biz Cəbrayılda Akademik Mehdim İqtizadə adına yeni məktəb binasının tikintisi prosesindən başlanılıbdır və bundan başqa Füzulidə Füzuli Peşə Liseyinin tikintisi prosesi artıq növbəti müddət ərzindən başlanılacaqdır. Və 2023-cü ildə Azərbaycanın digər bölgələrində, daha doğrusu işğaldan azad olmuş digər bölgələrində də yeni məktəb binalarının tikintisinə sürətlə start veriləcəkdir. O cümlədən Kəlbəcərdə artıq bu layihələndirmə prosesi başlayıbdır. Zəngilanda daha bir məktəbin tikintisinə bünövrəsi artıq başlanılıbdır onun bünövrəsindən. Bilirsiniz ki, bu ilin sentyabr ayında biz Ağalı Kənd məktəbində artıq yeni məktəb mövsümünün ilk zəngini vurduq. Bu, Azərbaycan işğaldan azad olmuş bölgələr içərisində ilk məktəb sayıla bilər, yəni istifadə verilmiş məktəbdir. Və eləcə də Şuşada biz Şuşa Real Məktəbinin tarixi olan Azərbaycanın ilk qəza məktəbinin, yəni onun sələfi olan Şuşa Real Məktəbinin tamamilə yeni lənmiş formada bərpasını icra edir Elm Təhsil Nazirliyi və yaxın iki il ərzində biz həmin məktəbin
yeni görkəmini, daha doğrusu bərpa olunmuş və yenilənmiş formada görkəmini görə biləcəyik. Və cənab prezidentin müvafiq sərəncamında da qeyd olunduğu kimi bu proseslər növbəti illər ərzində baş verəcək və biz həm orta ixtisas təhsil müəssisələri, peşə təhsil müəssisələri, məktəb qədər təhsil müəssisələri, orta təhsil müəssisələrinin tikintisini icra edəcək. Aydınlar, məlumatlar üçün təşəkkür edirik. Çox sağ olun. Bəli, xatırladaq ki, biz Elm və Təhsil Nazirliyindəyik və müsahibim Cəsarət müəllimdən 200-ədək tikilməsi planlaşdırılan məktəblərlə bağlı məlumatlar əldə etdik. İnşallah vaxt gələcək həmin məktəblərin açılışı zamanında orada iştirak edərək bu haqda daha da geniş məlumat verəcəyik. Səbirsizliklə gözləyəcəyik. Bax, bu gözəl, bu qurur verici xəbərləri. Təşəkkür edirik, Çərkəz. Çox sağ olun. Minnətdarıq sizə və proqramımızı davam etdiririk. Çox gözəl, maraqlı bir xəbərlər. Bəli, yeri gəlmişkən xatırladaq ki, Nizami Kino Mərkəzində Nurlan Nacəfərovanın Hər İki Mən adlı kitabında yer alan dram şeirinə qısa metrajlı film çəkilib. Filmin rejissoru Tərlan Tağıyevdir və başlayalım. İfaçısı da, onu da deyək, Aksana Rəsulovadır. Biz çox yaxşı tanırıq bu xanımı. Düşünürəm ki, çox maraqlı bir iş olar. Qısa metrajlı film olmasına baxmayaraq, yadda qalan bir ekran işi olar. Bəli, çünki qayğıdan kənar olan uşaqlara həsr olunur bu film. Və yeri gəlmişkən, bizim əməkdaşımız Çərkəz Qulevdə həmin tədbirdə iştirak edib, daha ətraflı ondan eşitək. Bərabər izləyirik, əziz tamaşaçılarımız. Buyurun. Nizami Kino Mərkəzində Nurlan Nacəfərovanın Hər Kim Mən adlı kitabındakı dram şeirinə həsr olunan eyni adlı qısa metrajlı film təqdim olunub. Müəllif qeyd edib ki, belə bir qısa metrajlı film çəkməklə ailələrə mesaj vermək istəyiblər. Bu kitabın təqdimatında belə bir məqam oldu ki, məşhur aparıcılar, aksiyorlar mənim bəzi şeylərimi səhnədən səsləndirirdilər və tədbirin sonunda bu 2020-ci ildə baş tutmuşdu bu təqdimat və təqdimatın sonunda Aksana xanım mənim dram şeirini müraciət etdi və sonra biz düşündük ki, həmin bax bu şeiri sosial bir layihə kimi istifadə edək və ona görə də belə bir video ərsəyə gəldi. İnanıram ki, həmin bax bu videonu izləyən hər bir kəs özü üçün nəticə götürəcək. Balaca qızcığaz izlənib küncdə, oturub boş döşəmə üstə, o səssiz olub ki, kimsə görməsin, boğubdu içində ağlamaq səsin. Bu görüntü başqa bir mesajdır, sosial aləmə bir mesajdır, sosial problemə bir mesajdır və etməyin belə. Eləməyin belə, yəni bu əslində bir çox valideynlərə bir mesajdır. Çünki valideyn təbii ki, insan aqressiya qapağından sonra bir çox şeylərə əl ata bilər, amma ən əsas vacib odur ki, ailədə əgər uşaq varsa, yəni bu uşaq bir çox şey dəyişməlidir. Uşaqların inkişafında, şəxsiyyətinin formalaşmasında, sağlam və xoşbəxt gələcəyində ailənin rolu danılmazdır. Çünki məhz ailə uşağın həmişə sevildiyi, güvəndiyi, kömək və dəstək yeridir. Çəkdiyimiz klipin belə deyək, əsas məqsədi ailə münaqişələrinin az da olsa qarşısını ala biləcək bir iş olsun. Klipin ərsəyə gəlməsində haradasa bir ay müddət çəkdi. Məkan seçimi çox vacib idi və montaj hissəsi. Onu qeyd edeyim ki, Aksana xanımla işləmək çox rahat idi. Heç bir kapriz yox və rejissora da birinci növbədə vacib olan məsələlərdən biri budur ki, aktrisa və aktyor kapriz etməsin. Çərkəz Quliyev, Zaur Həşimov, Səhər Çağı. Sabahınız xeyir olsun. Proqramımız davam edir, hörmətli tamaşaçılar. Biz hər zaman qeyd edirik vətən uğrunda şəhid olan
bütün qəhrəmanlarımızın xatirəsi bizim üçün əzizdir və çalışırıq ki, ədəbiyyat nümunələrimizdə də bu mövzunu hər zaman işıqlandıraq, qəhrəmanlarımızı Azərbaycan xalqına, bütün dünyaya tanıdaq. İkinci Qarabağ müharibəsində şəhid olan bütün qəhrəmanlarımızın ruhu qarşısına baş əyirik, amma qayıtmaq istəyirik 30 noyabr 2021-ci il tarixinə. Əgər xatırlayırsınızsa, məhz həmin gün Dövlət Sərhəd Xidmətinin Mİ 17 tipli hərbi helikopteri Xızı ərazisində yerləşən Qara Heybət aviasiya poligonunda qəzaya uğramışdı. Vertolyot və məhz həmin qəzada 14 igid oğlumuzu biz şəhid verdik, 2 nəfər isə yaralanmışdı. O şəhidlərimizdən biri də şəhid kapitan Xəyyam Əliyevdir ki, onun xatirəsini də daima yaşadacağıq və yeri gəlmişkən, onun xatirəsinə həsr olunan bir şeir var, o şeirə çəkilən klip var, bir musiqi nömrəsi var ki, bunun haqqında danışacaq və elə bununla bağlı da studiyamızın qonaqları var. Ümumiyyətlə, sözünə qüvvət istəyirəm, söyləyim ki, Azərbaycan igid oğulları, ləyaqətli xanımları heç zaman unudulmur. Çünki onlar qəlbimizdədir, bizim ruhumuzdadır, bizim özümüzdədir. Və nə xoş ki, bax, belə gözəl əsərlərdə, mahnılarda, musiqi nömrələrində, piyeslərdə, tamaşalarda hər zaman igid oğullarımızın şücayəti vətənə örnək olaraq, gənc nəsli örnək olaraq hər zaman çox gözəl şəkildə sənət ustaları tərəfindən, sənətkarlarımız tərəfindən sizə təqdim olunur. Elə bu qəbildən növbəti bir layihəni istəyirik ki, sizə təqdim eləyək. Biraz əvvəl həmkarım söylədi, mən istəyirəm qonaqlarımızı sizə təqdim edim. Belə ki, Xəyyam Əliyevin atası, şəhid Xəyyam Əliyevin atası Əlixan Əliyev hal-hazırda bizim qonağımızdır. Xoş gəlmişsiniz. Ərxan müəllim, eyni zamanda bu mahnını ortaya ərsəyə gətirən öz səsi ilə, öz sədası ilə musiqini daha da gözəlləşdirən sevilən sənətçimiz Azad Zamanovdur. Azad müəllim, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Nəğməkar şairə, yəni mahnının söz müəllifi Gülxar Əmrah qızı, eyni zamanda mahnının musiqi müəllifini mən istəyirəm buradan salamlayayım, onu da qeyd edeyim, Elnur Qubadlıdır. Xoş gördük sizi. Və şəhidimizin bizə əmanəti, onun övladı Əlixan Əlizadə bizimlə bərabərdir. Bəli, əslində şəhidlərimizin xatirəsinin əbədi olması, yaşadılması üçün çoxlu şeirlər yazılıb, çoxlu əsərlər təbii ki, ərsəyə gəlib. Amma istəyərdim, Gülxar xanım, sizinlə başlayaq. Bax, bu şeir haqqında bizə məlumat verəsiniz. Və necə oldu ki, belə qərara gəldiniz ki, Azad müəllimlə bərabər bunu klip şəklində hazırlayın. Sabahınız xeyir olsun. Bu mənim birinci işim deyil. Öz canını bizim Azərbaycanımızın sərhədlərinin bütövlüyü uğrunda, gələcəyimiz uğrunda qurban vermiş şəhidlərin adını çəkmək belə şərəfdir. Çox doğru. Bizim də borcumuz onları yaşatmaq, onların şücaətini, qəhrəmanlığını gələcək nəsillərə keçirməkdən ibarətdir. Bu, bizim ən azı vətəndaşlıq borcumuzdur. Bu, mənim birinci işim deyil. Ağlama ana, Mətanət xanım lifasında sözləri mənə məxsusdur, Ruslan Səfəroğlu'nun musiqisində. Üşüyürəm haqqında mən yazmışam, o şəhid xanımlarına biz itaf etmişik. Azərbaycanın xalq artisti Gülyana xanımın ifadəsində yəqin keçirmiş bu mahnı, yenə də musiqi Ruslan Səfəroğlu'na aiddir. Polkovnik İlqara yazmışıq. Amma birdən elə gəldi ki, elə bir ki, mənim də ürəyimdə musiqilər, yəni dilaşmağa başladı. Deyəndə ki, musiqi Gülxar Əmrah qızının, biraz utanıram. Niyə? Çünki mən bəstəkar deyiləm, mən şairəyəm. Amma musiqisin də özünüz yazmışsınız. Bəli, bəli. Aranjmanı mənim qardaşım Elnur Qubadlıya aiddir. Əziyyətin, çox əziyyətin çəkib, amma musiqi də mənə aiddir. Və qeyd eləyək ki, bu cür oğulları dünyaya gətirən analar, onları böyüb başa çatdıran atalar var ki, biz elə Əlixan müəllim sizin qarşınızda da baş əyirik. Sizə təşəkkür edirik ki, bax, bu cür oğullar böyütmüsünüz. Çox gözəl. Və bu da düşünürəm ki, bir balaca da olsa ürəyinizdəki o niskilə haradasa su səpmiş oldu. Onun xatirəsinin daima yaşaması və yaddaşlarda qalması üçün ərsəyə gələn gözəl bir əsərdir. Çox doğru deyirsən. Mən istəyirəm ki, bu arada elə söhbətimizin bu məqamında sözü gedən klipi izləyək. Hansı ki, adlanır Səmaların Xəyyamı. Klip Requiem şəklində təqdim olunur sizə. Bu kompozisiya, bax, belə adlanır. Ondan sonra yenə söhbətimizə bu əziz qonaqlarımızla qaldığımız yerdən davam edərik. Alo, nə var, nə yox?
sen necəsən? Yaxşıyam, neynisən? Poligona hazırlaşıram. İndi getirsin inşallah. Sabah inşallah, sabah. Mürtülakları da alaqdırlar. Allah sana hakkınlar. Bu nedir? Semada söndü şefekler. Dünyaya göz yumdu aziz şehitler. Bu nedir? Hayyamsız kaldı semamız. Teki sen yaşa dedi Qarabağımız, Qarabağımız, Qarabağımız. Kardeşim yolumu gözleme daha, kaydan değilen, dönen değilen. Canımı torpağa kurban eledim, yine semadayam, enen değilen. Vatan için yaşadım, vətən üçün öldüm. Əlixan əmanətdi sənə yata. Vətən üçün yaşadım, vətən üçün öldüm. Əlixan əmanətdi sənə yata. Canım cennetti, benim hayata. Göz yaşına kurban olmayana, şehid anasısan sen məğrur yaşa. Yarıma deyin ki qara geyməsin, xəyyam şehid oldu vətən sən yaşa. Vətən üçün yaşadım, vətən üçün öldüm. Əlixan əmanətdi sənə yata. Vətən üçün yaşadım, vətən üçün öldüm. Əlixan əmanətdi sənə yata. Canım cennetti, cennetti yatağı. Koruyun balamı, şehit oğlumu. Mekanım cennetti, benim hayata. Semada kanatsız kalan heyyamım ve kalp için alışıp yanan heyyamım. Adını göylərə qanınla yazdım. Qarabağ azaddır, oyan, oyan xəyyamım. Adın əbədidir ürəyimizdə, vətənin qəhrəman, igid balası. Hər gün, hər gün gözləri illə açılacaqdır Azərbaycanımın mavi səması, mavi səması. Və
Vətən üçün yaşadım, vətən üçün öldüm. Məli xan əmanətdi sənə yata. Koruyun balamı, şehit oğlumu, mekanım cennetti, cennetti ata. Mekanım cennetti, cennetti ata. Mekanım cennetti, benim kifayət qədər təsirli bir klip ərsəyə gəlib. Duyğular bir balaca hisslərimizə, yəni hisslərə ələ almaq baxıram, biraz çətindir. Amma... Hətta deyərdim, baxa bilmirəm. Yəni, görünür o görüntülər, kadrlar. Ən çox da məhz onun səsi ilə, şəhidimizin səsi ilə başladı klip. Bəzən onun çəkdiyi, öz telefonunu çəkdiyi kadrlardan da istifadə olunub. Bu kadrlar çox yerinə düşdü, amma ümumən açıq etiraf edeyim ki, belə baxdım, seyr elədim, amma tamam fərqli duyğular keçir insanın qəlbindən. Çox kaşkılar keçir insanın qəlbindən, amma nə yazıq ki, bu da bir taleydir. Bu da bir yaşanmışlarımızdan biridir ki, Azərbaycan belə bir tale yaşadı. Azərbaycanımızın iqid oğulları belə bir tale yaşadı. Sizə təşəkkür edirəm bu işə görə. Bilmirəm, doğru ifadə edirəm sözlərimi. Ya necə, amma hər halda bu ürəyimizin bir yanılısıdır da. Musiqi dilində Azad bəyim, siz məni daha çox anlayarsınız, daha çox, daha doğrusu dəstəkləyərsiniz bu mövzuda. Bəzən musiqi çox dərdlərə məlhəm olur. Çox fikirlərimizi sanki bir balaca sakitləşdirir, deyilmi? Rəşad, doğru buyurursan, indi də yenə də o klipi seyrətdikcə, Rekvimi, Elegiyanı, əsəri mən deyərdim. Yəni, özümü inan ki, tapa bilmirəm. Çünki mən elə orada helikopterdə balaca xəyyamdan çəkiləndə nələr keçirmişəm. Yəni, sözlər və Əlxan müəllimin ağrılarıdır. Bilirsiniz, çox şeylər var da. Bu şəhidlər bizim yaralı yerimizdir də. Amma onların sayəsində bu günləri burada oturub. Doğru deyirsiniz. Bəli. Gözəl bir, yəni, günlər keçirdirik. Amma mən bir şey haqqında danışmaq istəyirəm. Yəni, ilk adamdır ki, Əlxan müəllim, iki evladı var, iki oğlu. İkisini də vətən müharibəsinə göndərib. İkisi də gelib, sağ salamat gəliblər. Amma nə yazıq ki, bu helikopter qəzası xəyyamı aramızdan götürdü. Amma mən o bir dədə o nühası deyim, o çəkiləndə o klipi helikopterdə, day demirəm, haradaydıq. Demək, o saq qalan oğlan gəldi. İki nəfər bilirsiniz. Bəli, bəli. 14 nəfər şəhidimiz var bu qəza nəticəsində. O saq qalan oğlanla sual cavab elədim, inanırsınız. İndi də gözümün qabağına gətirən də Rəşad, məni başa düşürsən də, o, biraz da o musiqini bilən adam sənətçi ruhu əziyyət çəkir. Ruhu, ruh nədir? Ruh da qalmamışdı. Deyirəm ki, necə oldu da? Bu başladı ki, mən gərək yaxşı adam da öyləm. Bax, təsəvvür edirsiniz, necə var elə deyirəm. Klip də çəkilir, helikopter deyik, balaca Əlxanla. Dedim, o nə danışırdı? Deyir, mən də şəhid olmalıyım. Mən deyir, sağ qaldım, deyir. Bu da dedim, elə danışma. Bu Allahın qəzasıdır. Yaxşı ki, sən qaldın ki, və onlar haqqında bizə o məlumatları... Hardasa təsəllidir, Azad müəllim, hardasa təsəllidir. Bəli, bəli, məlumatları... Azad müəllim, çox maraqlı bir məqama toxundunuz. Yəni, bunu mən istəyirəm özəlliklə söyləyim. Bizim Əlxan müəllim, biz Xəyyam
ruhu şad olsun. Xəyyam oğlumuzun atası, valideyni Elxan müəllim. Siz söylədiniz, Elxan müəllim iki evladını da göndərib cəbhəyə. Mən bu son cəbhədə, yəni 2-ci Qarabağ savaşında biz bunun şahidi olduq. Neçə dənə tanıdığım, belə deyək, qohum əqrabalar olsun, tanış bilişlərimiz olsun. Bütün ailəlikcə yazılmışdılar və evladlarını göndərmişdilər. Bu qəbildən Elxan müəllimi də, bax, hal-hazırda sizə istəyirəm, söyləyim. Elxan müəllim, fikirlərinizi istərdik bilək. Bu şaşqınlıq içində hamımız bu pərişan haldayıq. Təbii ki, bu öz yerində, amma qururumuz da var ki, torpaqlarımız geri qayıtdı. Şəhidlərimizin ruhu hal-hazırda şaddı. Mən əminəm ki, Xəyyam oğlumuz da bizi hal-hazırda eşidir. Mən əvvəla minnətdarlığımı bildirmək istəyirəm Mədəniyyət kanalına ki, biz şəhid ailələrinə diqqət göstərirsiniz. Biz yalnız diqqətlə yaşayırıq. Bizə başqa itirdiyimizi onsuz da itirmişik. Amma onun əvəzində qələbəmiz olub, sağ olsun cənab prezidentimiz. Bizim, mən o şəhidlərin vida mərasimdə də çıxışım oldu. Yeganə mən idim ki, mənə söz verildi. O yazılarda var. Mən orada qeyd elədim ki, mən dünyanın yarısını gezmişəm. Harada erməni görürdüm, başımı aşağı dirirdim. Amma sağ olsun bizim cənab prezidentimiz, Ali Başkomandamız ki, bizim o, belə deyək də, Benamus adımızı sildi üstümüzdən. Biz hindi, mən alnı açıq, hara gedirəm, harada danışıram. Ona görə mənim iki evladım var cəmisi. Fərman, Xəyyam. İkisi də müharibədə iştirak elədi. Hətta Fərman aprel döyüşlərində də əsgər kimi, bəli, əsgər kimi xidmət eləmişdi, iştirak eləmişdi. Getdilər, əfsuslar olsun ki, 1 il 22 gündən sonra bu hadisə oldu. Yəqin qismət belə imiş. Bir də ki, hərbiyə mənim, mən əslən xarakterdən hərbiçiyəm. Elə deyək. Mən elə uşaqlıqdan Lermontovun, Puşkinin devrindən filmlərə baxanda həmişə özüm-özümə sual verirdim. Orada baronların uşaqları, knyazların uşaqları gedirdi müharibədə, Rus müharibələrində iştirak edirdilər. Mən özüm-özümə sual verdim. Bir dəfə atama sual verdim ki, bunların bu qədər pulları var, dövlətləri var. Bunlar uşaqlarını niyə buraxırlar müharibəyə? Dedi ki, oğlum, Rus xalqı ona görə həmişə Aleksandr Nevskinin vaxtına, Dimitri Danskoyun vaxtına, Napoleon həmişə qələbədar millət olub ki, uşaqları gedib, onların həmişə millətpərəz olub, gedib vuruşublar. Elxan müəllim, burada necə düşürsünüz? Ailə tərbiyəsi, genetik faktorlar, yəni hər hansı bir xalq deyildir. İnsan o mühitdə tərbiyə alır. Bir əsil vətəndaş kimi öz torpağına, öz doğulduğu yerə bağlı olursa, mən gəl burada söylədiyiniz kimi, bax, atanıza istinad eləmişsiniz. Vətənpərvərlik atanızdan soruşmuşsunuz. Qanımızda var, yəni, bizim var. Soyumuzda, kökümüzdə bu var. Ya hər bir xalqda bu varsa, mən düşünürəm ki, o xalqın bir özəlliyidir. Bu Allah Taala tərəfindən verilmiş lütfudur bu. Oğlum, ailədə namus qiriyyət olmayan şəxsin devlətə də vətənpərvərliyi və namus qiriyyəti olmaz. Bizim ailəmiz həmişə nümunəvi olub və mən də həmin uşaqları vətənpərvər kimi böyütmüşəm, həqiqətən. Hələ Xəyyam sonra bəlli ortalığa çıxdı ki, yas mərasimində 8-ci ya 9-cu sinifdə sinif xatirə dəftərləri olur da. Orada yazmışdı ki, mən dostlarına da, sinif yoldaşlarına ki, mən hərbi pilot olmaq istəyirəm böyüyəndə. Uşaqlıqdan bu, bunun beynində idi. Bəli. O, kiçik qəlbində böyük arzular daşıyırdı. Pilot da bilirsiniz ki, elita sayılır. Hərbidə ən elita pilotdur. Dünyanın bütün kralları, hal-hazırda İngiltərənin kralı özü də hərbi pilot olub. Onun uşaqları da, onun atası da. İran şahının evladları da. Bəli, Rıza Şah Pəhləvənin, bəli, YouTube-da da var. Yəni, hərbidə ən yüksək bir mərtəbədə olub. Bəli, ona görə bu uşaqlarım da onu seçib. İkinci oğlum düzdür, o mülki aviyasada işləyir. O ikisi də aviyas akademiyasını bitirmişdi. İkisi də nümunəvi tələbə idi. Elxan müəllim, həmişə göylərdə olmaq istəyib, elə indi də göylərdədir. İndi də səmadadır. Yeri gəlmişkən, sizin sinənizdə, ürəyinizin üzərində Xəyyamın adını görürük. Onun
belə deyək, çox bağlı olduğu, sıx bağlı olduğu vertolyotun elə nişanı var və orada Xəyyam yazılıb. Əlbəttə, Xəyyam hər birimizin ürəyində yaşayacaq, Xəyyam timsalında şəhid olan bütün qəhrəmanlarımızı heç vaxt unutmayacaq. Bütün Azərbaycan xalqı üçün gözəl bir nümunədirlər. Məhz o kiçik yaşlarından qoyduqları hədəb, vətən, torpaq sevgisi. Bəli, qarşıya qoyduqları məqsədə doğru getdilər və təəssüflə qeyd edirik yenə də şəhidlik zirvəsinə ucaldı Xəyyam. Amma bundan sonra başqa məqsədlərimiz tamamilə başqadır. Xəyyamın ruhunu yaşatmaq, onu bütün Azərbaycan xalqına tanıtmaq, onun qəhrəmanlıq dastanının hekayəsini hər kəs bilməlidir deyə düşünürəm. Və ondan bizə yadigar bax belə bir övlad qalıb. Bəli. Çox dəyərlidir bizim üçün. Hə, Əli xan. İnanırsınız. Danışacaqsan bizim üçün. Mənlə o çəkiləndə helikopterdə təsəvvür edirsiniz, onun qaçmağı var. Heç birimiz heç bir şey deməmişdik. O özü oynayıb hamısını. Hər bir şey özü oynayıb. Valla üz mimikaları da söylediğiniz kimi, üz mimikaları da yerində. Bəli, bəli. Bütün o, mən yəni işin bu tərəfini, yaradıcı tərəfinə nəzər salsaq, Ərxan müəllim, o bir aktyor kimi mi deyək və bir sima mı kimi deyək, çox maraqlı bir yadda qalan bir... Çox gözəl, çox gözəl. Belə deyək, obraz yaradı bu arada. Atasın yaşadacaq inşallah, kapitandır görsə. Biz inanırıq, bəli, baxın, baxın, onun qatışa. Həmin qatışa bax, gör nə gözəl Rəşad. Bir də helikopterdəki kadrlar. Hə, helikopterdə də. Qucağımda elə gözəl. Yəni, helikopterdə sürülür. Təsəvvür edəsən, özün elə gözəl apardı ki, sağ olsun. Özü də atasının helikopterində. Hə? Qəza düşən helikopter o deyil. Atasının helikopterində çəkdirmiş. Atasının sağdır, o salamatdır o atasının helikopteri. Bəli, bax, həmin kadrları hal-hazırda bax, görür bizim qazayatışlarımız. Bax, həmin helikopter atasının helikopteri. Və söylədiyiniz kimi həmkarım bayaq qeyd elədi, belə insanların ruhu hər zaman ehtiramla yad olunur. Siz də bax bu qəbildən Gülxar xanım, bax belə bir gözəl bir təşəbbüsə imzatmışsınız. Artıq bizim real qəhrəmanlarımız var, Rəşad sözünə qüvvət. Bir zaman kitablardan oxuyurduq, Azad müəllim. Qəhrəmanlıq dastanlarını oxuyurduq. Eynə, dəstliklərdə görürdük. Bir sıra əsərlərə, kliplər olsun, şeirlər olsun. Povestlər olsun, hekayələrin, real qəhrəmanlar, o kövrəlməmək əldə deyil, tək bu verilişdə deyil, ümumilikdə biz hər zaman çalışırıq. Səbinə xanım, mənə çox yazdılar, bundan başqa bir klipimiz də var, o oğlumdur, Fərhad Fərhadlı şəhidimizə itaf olunub. İnan ki, yüzlərlə mənə məktub yazdılar ki, Gülxar xanım, biz bilmirdik ki, siz şəhid anasısınız. Dedim ki, bəli, mən şəhid anasıyam, mənim 3000 şəhid balam var. Mənim 20 min şəhid qardaşım var. Mənim yazdığım mahnı deyil, mənim yazdığım bir ananın ürəyinin fəryadıdır. Əslində, sizin yazdıqlarınız bütün xalqın, bütün anaların, bütün bacıların ürəyindən gələn və düşünürəm ki, elə Xəyyam müəllimin ailəsi üçün də yazdığınız o sözlər onların qəlbindən, ürəyindən gələn. Ərxan müəllim, bir məqamı istəyirəm aydınlatasınız biz üçün. Bilmirəm, nə dərəcədə doğru olar, yenəcə. Təbii ki, inşallah onu gələcək, göstərəcək. Bizim babalaca Əlixanımızın, belə deyək, kariyerasını mı deyək, necə siz görərdiniz? Onu da pilot görmək istəyirsiniz, yoxsa tamam fərqli, başqa sahədə görmək istəyirsiniz? Və o nə deyir bizə o uşaq? Onun həvəsi aradır. Bilmirəm, Allah mənə ömür verəcək, onu görəcəm, görməyəcəm. Amma mənim arzum atasının yolu ilə geçsin, bəli, hərbi pilot olsun. Almışlar, mütləq olacaq Allah. Bilirsiniz, mən vətənpərvər, elə vətənpərvər insanlar var ki, mən o mikrofon arxasında duran vətənpərvərlərdən deyiləm. Mən öz əməlimlə bunu sübut eləmişəm Respublikaya. Bu forma da atasının forması deyil, tikdirmişəm. Uşaq hindidən geri o həvəslə böyüsün. O ruhda. O ruhda böyüsün, bəli. O uşağa uşaqlıqdan hansı yolu yönəldirsən, uşaq da o yolla gedir. Bəli, mən həlbəttə arzulayıram ki, balaca Əlixan atası kimi, atasının adı ona bestdir. Atasının adı ilə o fəxr eləyəcək. Bəli. Bütün Azərbaycan xalqı fəxr eləyəcək. Bəli, və indi
Mən görəcəyəm, görməyəcəyəm onu deyə bilmərəm. İnşallah, Allah uzun ömür versin. Ayəxan, ölüm haqda hamımız üçün var, amma çox gözəl bir deyim var. Səbinə deyir, Allah gecindən versin. Təbii ki, inşallah, mən düşünürəm ki, hamımız bir yerdə bu gözəl balanın şad günlərinin şahidi olacaq. Valla, belə gözəl duyğularla istərdim. Bax, belə Nikbin Azad müəllim, biz musiqiçilər demişkən, tonlarla, notlarla istəyirdim bugünkü söhbətimizə yekun vuraq. Ruhu şad olsun. Xəyyam müəllimin də, şəhidimizin də. Allah sizə can sağlığı versin ki, bax, evlatlarınızın şad günlüğü görürsünüz. Balaca Əlixanın ən gözəl günlərini şahid olasınız. Mən bir daha minnətdarlığımı bildirmək istəyirəm Gülxar xanımı, Azad müəllimi. Onlar böyük bir sənət, böyük bir əsər yaratdılar. Elə gün yoxdur ki, Elxan, mən ona baxmıyorum. Əlxan müəllim, hamımız bu işdə səfərbəriyik də. İndi onlar da öz postlarında. Biri şairə kimi, biri ifaçı kimi. Biz televiziya, çünki bu ümumxalq işidir bu. Hamımızın borcudur. Minnətdarıq sizə, Gülxar xanım. Çox sağ olun. Təşəkkür edirik. Bəli, Elnur. Sağ olsun, Elnur qardaşımız da, tərtibatçımız. Kimin burada əməyi keçib, təşəkkür edirik. Onu ben qeyd eləməliyəm. Çox böyük rolu var. Maraqlı, maraqlı işidir. Mövzu elə bir mövzudur ki, qəhrəmanımız elə bir qəhrəmanın ki, onun adının olduğu işin uğurlu olmamasına heç bir şübhə olmazdır. Elə ən böyük təşəkkürlərimiz də Xəyyamın ruhuna geçsin. Çox sağ olun. Ruhu şad olsun, baş əyirik ruhu qarşısında. Bəli, az sonra proqramımız davam edəcək, əziz tamaşaçılarımız. Belə əziz tamaşaçılarımız xəbərvarı da izlədik, xəbərdar olduq ki, bax bizim Bakımızda, Şirvanşahlarda bax belə bir sərgi var və bir ay ərzində sərgi ictimaiyyətə açıq olacaq. 200-dən çox eksponat sizə təqdim olunacaq. Əziz Bakılılar, eyni zamanda şəhərimizin əcnəbi qonaqları, buyurun gedin və Azərbaycanımız haqqında biraz da məlumatlanın. Bəli, yenə də xəbərimiz var. Bilirsiniz ki, Azərbaycanda bir sıra yaradıcı insanlarla görüşlər təşkil olunur. Elə belə görüşlərdən biri də bugün Yarad İncəsənət Mərkəzində olacaq və bizim əməkdaşımız Nərgimin Aslanova, Aslan daha doğrusu, yollanıb həmin məkana və onun müsahibi Yarad İncəsənət Mərkəzinin nümayəndəsi olacaq. Səbəbkar isə, mən istəyirəm sənin sözlərini əlavə edeyim, Azərbaycanımızın görkəmli bəstəkarlarından biri, Azərbaycan əməkdar incəsənət xadimi Cavanşir Qulyev olacaq. Yəni, sənət adamlarından belə bir insanların, daha doğrusu sənət sevərlərin görüşü söylədiyin kimi, əgər mütəmadi olaraq keçirilirsə, bu çox təqdirə layiq. Mən buradan təbrik edirəm və təşəkkürlərimi bildirirəm bu işin təşəbbüskarlarına və sözü istərdik həmkarımız Nərmin Aslana verək. Bizi eşidirsə, sabahınız xeyr olsun, salamlayırıq səni də. Fərəx xanımı da salamlayırıq. Buyurun, buyurun, eşidirik sizi. Sabahınız xeyr, gününüz uğurlu olsun. Bəli, Yarad Müasir İncəsənət Mərkəzində noyabrın 25-i əməkdar incəsənət xadimi Cavanşir Qulyevlə görüş keçiriləcək. Görüşün məqsədi nədir? Görüşdə nələr olacaq? Bizə daha ətraflı Fərəx xanım deyəcək. Sabahınız xeyr. Sabahınız xeyr olsun. Bəli, bu günləri bizim qonağımız Cavanşir Qulyevdir. Bu layihə bizim ictimai proqramlar çərçivəsində keçirilir və bütün yaratın layihələri olduğu kimi bu görüş də tamamilə ödənişsizdir. İstəyənlər buyurub qeydiyyatdan keçə bilər və bugün axşam bizə qoşula bilər. Görüşün əsas məqsədi ondan ibarətdir ki, Cavanşir Qulyevin çox böyük bir pərəstişkarlar kütləsi var və bu insanların öz komiri ilə görüşdürmək belə bir niyyətimiz oldu və Cavanşir Qulyev 90-cı illərdə Azərbaycan estradasının aparıcı simalarından biri olmuşdu və bu kimi vacib musiqiçiləri dəvət eləmək daim yarata bizim əsas prioritetlərimizdən biridir. Yəni, bu strategiyaya sadiq qalaraq, biz bu qəbildən olan görüşlərimizi mütəmadi olaraq keçiririk. Ona görə izləyicilər bizi daim izləsinlər. Növbədə çox maraqlı digər görüşlərimiz də olacaq. Təşəkkür edirik məlumat üçün, çox sağ olun. Bəli, bizdən bu qədər, söz sizdə. Gününüz bir daha uğurlu olsun, hələlik. Təşəkkür edirik. Minnətdarıq. Sənə də uğurlar arzuluruq, Nərmin. Biz isə davam edirik. Sıra gəldi, çatdı musiqi yenidən Teymur Süleyman bəylinin ifasında elə özünün bəstələdiyi bir mahnı işləyəcək. Buyurun. Müzik
Aferin. Teymur, çok sağ ol. Minnettarıq sənə. Təşəkkür edirik. Və xatırladım ki, musiqili qonağımız hal-hazırda gözəl ifaçılarımızdan biri Teymur Süleyman Bəyliydi. Minnettarıq sizə. Çox sağ olun deyirik. Və proqramımızın davamında. Biz davam edirik. Uşaqlarda inkişafdan danışacaq. Ümumiyyətlə qeyd edək ki, uşaqlıq insanın gələcək həyatının ən vacib dönəmlərindən biridir. Uşaqlıqda əldə etdiyimiz biliklər məhz gələcəkdə kim olacağımızdan xəbər verir. Ümumilikdə isə uşaqlığın inkişafı 3 dövrə bölünür. Bu, fiziki inkişaf, eyni zamanda əqli inkişaf və sosial inkişafdan ibarətdir. Bugünkü mövzumuz isə əqli inkişafdır. Əqli inkişafın ləngiməsinə hansı problemlər səbəb olur? Bu mövzunu araşdırıb bizim əməkdaşımız. Elə araşdırıb deyincə, mən də proqramı hazırlaşarkən araşdırdım. Əziz qonaqlar, daha doğrusu əziz tamaşaçılarımız və əziz həmkarım. Evdə doktordan da soruşdum bu barədə. Biraz fikir mübadiləsi etdik. Sən söylədin bu 3 etap. Hətta mən deyərdim, uşaqlıq vaxtlarından deyil, hətta ana bətində bir el məsəli var, deyir, uşağı tərbiyələndirmək istəyirəm. Deyir, yaşı neçədir? Deyir, mən neçə aylıqdır, neçə günlükdir? Deyir, çox gecikmişsən. Loğman valideynə irad tutur. Bəli, məsələ ana bətinindən. Bizim mənəvi dəyərlərimizdə də var, dinimizdə də var. Müxtəlif bayramlarımızda da bu tərənnüm olunur. Biraz yavaş danışmaq, aqressiyadan uzaq olmaq, ailədə müəyyən məqamlarda, ailə daxili məqamlarda mütləq bundan əgər şiddət olursa, əgər müəyyən bir mənfilik olursa, təbii ki, evlatlar, uşaqlar, hətta ana bətində olan körpə əziyyət çəkir. Mütləq mən buradan gənc valideynlərə səslənirəm. Valideyn olmaq istəyənlərə səslənirəm ki, bax, bu məqamlara çox rica edirəm sizdən riayət edək ki, gələcəkdə uşaqlarda, evlatlarda bax, bu fəsadlar olmasın. Sağlam evlat eyni zamanda sağlam cəmiyyət deməkdir. Çox doğru deyirsən. Əgər olarsa belə, həmən eyni vaxtda müraciət eləsin mütəxəssisə, çünki tez müraciət olunanda o xəstəliyin qarşısı, o patologiyanın qarşısını tez almaq olur. Bu yolda həkimlərimizə yardım etmiş olursunuz. Demədiklərimiz necə deyərlər? Nərmin Aslanın süjetində. Buyurun. Uşaqlıq insanın gələcək həyatının təməlini qoyan bir dövrdür. Uşağın gələcək inkişafı bu dövrdə əldə olunan bilik və bacarıqlara əsaslanır. Beyin çox həssas, elastik olur. Qəbul etdiyi informasiyalar bəzən ömürlük yaddaşda qalır. Beyin nə qədər çox informasiya qəbul edərsə, bir o qədər çox inkişaf etmiş olar. Əgər uşaqların beyni informasiyalardan təcrid edilərsə, o normal inkişafdan qalır. Nəticədə isə əqli gerilik yaranır. Əqli gerilik nədir? Əqli geriliyi çox zaman əqli psixi prosesin ləngiməsi və ya qismən ləngiməsidir. Burada çox zaman 3 yaşına qədər təyin olunur. Artıq 3 yaşından sonra biz bunun digər uşaqlardan fərqli olduğunu hiss eləyə bilirik. Burada məsələn diqqət, təfəkkür və ya qavramada problemlər olur ki, çox zaman bu 3 hissəyə ayrılır. Qüsurun müəyyən qədər kompensasiyası üçün oliqofren uşaqlarla bir sıra korreksiyon iş aparılır. Bunun üçün müəyyən psixoloji və qeyri-ənənəvi metodlardan istifadə olunur. Bu tip uşaqları həyata adaptasiya etmək üçün çox zaman yüngül fərdi əmək qabiliyyətindən istifadə olunur ki, məsələn, hər hansısa bir divarı boyamaq, yəni yüngül əmək qabiliyyəti həm həyata adaptasiya olmaq üçün, həm özünə və cəmiyyətə yararlı bir şəxs olması üçün yəni çox zaman bu işlər aparılır. Unutmayaq ki, əqli gerilik xəstəlik deyil. Nərmin Aslan, Mirzə Abbasov, Səhər Çağı. Thank you.
Sabahınız xeyir olsun. Səhər çağı davam edir. Hörmətli tamaşaçılar, çox maraqlı bir söhbətimiz baş tutacaq sizəm və dəvət etdiyimiz qonağımızla. Belə bu söhbəti Bəli. Tamaşaçılar üçün də açıq elan edirik. Bəli, tamaşaçılar, siz də qoşulun bu söhbətə və çox xoş haldır ki, son zamanlar, son illərdə Türk dünyası ölkələr arasında əlaqələr genişlənir. Bariz nümunə Azərbaycan-Özbəkistan arasında gedən bax, dostluq əlaqələrinin daha da sıxlaşmasından, daha da yaxınlaşmasından biz sizə söhbət aça bilərik. Artıq dövlət başçıları səviyyəsində bax, bu görüşlər baş verir və müəyyən sənət insanlarımı deyim, elm, təhsil adamlarımı deyim, bu işə öz töhfələrini verməkdədir, əziz tamaşaçılar. Elə bu yaxınlarda biz səhər çağı kollektivi də olaraq hər zaman bu mövzunu diqqətdə saxlayırıq. Bu yaxınlarda Özbəkistan televiziyasından çox gözəl bir maraqlı layihə, xoş gördük, yəni xoş gördük layihəsi. Bəli. Məhz bizim Qarabağda, hal-hazırda bəli görüntülər də gedir, bizim Qarabağımızda o azad olunmuş ərazilərimizdə, işğaldan azad olunmuş ərazilərimizdə. Ağdam və Zəngilan şəhərlərində olmuşdular. Bir çox yerlərdə oldular və orada gedən quruculuq, abadlıq işləri, hətta deyim ağıllı kənddə də orada iştirak elədilər və gördülər, öz gözləri ilə gördülər. Həm düşmənin törətdiyi bu vandalizmi, həm də biz azərbaycanlıların ora gətirdiyi rifahı, ora gətirdiyi həyatı. Bax, bu elə ənənə davam eləyir. Bizim sənət adamları da Özbəkistanda zaman-zaman olur. Mən də uzun müddət bundan qabaq olmuşam Özbəkistanda. Yenidən ora səfərim gözlənir. Bu barədə yeri gələndə söyləyəcəyəm. Amma... Bəli, amma bugün studiyamızın qonağı, xalq artisti Tərənə xanım Muradovada məhz Özbəkistanla Azərbaycan arasında mədəni əlaqələrin genişləndirilməsi üçün Azərbaycan milli rəqslərinin təbliği üçün məhz Özbəkistana yollanmışdı. Gözəl bir layihəni gerçəkləşdirdi orada. Bol və xoş təsiratlarla qayıdıb paytaxt Bakımıza. Tərənə xanım, xoş gəlmisiniz. Çox sağ olun. Xoş gördük sizi. Xoş olsun, gününüz xoş olsun. Xalqı salamlayıram. Hər kəsin günü xoş olsun. Hər ailəsini, hər insanı Allah qorusun. Və çox gözəl bir təşəbbüslə siz Özbəkistana Daşkəndə yollandınız və Daşkənddən, mərkəzdən bir az kənarda Heydər Əliyev mərkəzi yerləşir. Bəli, orada bəli. Çox gözəldir. Çox gözəl, bizim çox ulu öndərimizin adına layiq, Azərbaycanımızın adına layiq hər şey ölçüdə, səhmanda, səliqədə və orada bizim azərbaycanlı və Özbək balaları ilə görüş keçirdisiniz və nə xoş ki, bu Özbək rəqs sevərlərinə də bu sənətin sirlərini aşılaya bildiniz. Bax, söhbətimiz elə buradan başlayır. Çox gözəl qarışladılar. Özbək xalqı çox Azərbaycanı sevən bir xalqdır. Bəli. Ümumi qonaq pərvərdilər. Bizim mədəniyyətimizi, tariximizi, elimizi çox sevən bir xalqdır. Və mənim üçün xoş oldu ki, Taşkentdə böyük bir Heydər Əliyev mədəniyyət mərkəzi var. Orada ümumi çox muzeylər var, elə mədəniyyət mərkəzində. Hı-hı. Dostluq muzeyi, Heydər Əliyev muzeyi, Xalçə muzeyi. Ümumi rəssamlıq var, kurslar. Sanki kiçik Azərbaycan, bir Azərbaycan oradadır. Bəli, bəli. Mən çox ölkələrdə ustad dərs verirdim. Hı-hı. Amma Uzbekistanda o qədər onlar Azərbaycan mədəniyyətini, elmi, dilimizi, tariximizi inşaf eləyir. Uzbek xalqı elə çox sevir bizim mədəniyyətimizi. Harada elə rəqsləriniz, mədəniyyətimiz arasında bir oxşarlıq var Tərənə xanım. Bəli, bəli. Musiqimizdə bir oxşarlıq var. Onların, bilirsiniz, ümumi tərbiyəsi də bizə oxşayır çox. Milli mənəvi dəyərlərdə. Müsəlmançılıq, mədəniyyəti, sakit danışmaq, xalqı sevmək, musiqi sevmək. Ritimlər. Bəli, bəli. Ritimlərdə də oxşarlıq var. Ölçülər oxşarlığı var. Rəqs elementlərində elə bizim bölgələrdə necə rəqslər var? Onların da Xarəzm rəqsi var, Uzbek rəqsi var. Digər onların torpaqların xüsusi onlara aid, xüsusi, mən yenə də deyirəm, xoreografiyanın ola bilər elementləri çox ölkələrlə oxşayır. Aha. Amma hər kəsin öz xüsusi xətti var. Millilik var. Millilik var. Məsələn, rəqsləri bir-birinə fərqləndirən hər ölkənin öz milli dəyərləridir. Mənim üçün çox xoş oldu ki, Mədəniyyət Mərkəzində Samir Abbasov, Nadir Əli Mirzəyevdir. Bizim Azərbaycan çox layiqli, bizim Azərbaycanı çox yüksək səviyyədə təmsil edirlər. Bu rəqs qrupu Azərbaycan, Azərbaycan qızlar rəqs qrupu. Neçə illər Azərbaycan qızları rəqs qrupu. Bəli, amma orada digər xalqların uşaqları və xanımları çıxış eləyir və bu qızlar 6-7 il orada məşğuldular bizim
milli rəqslərimizlə və bu milli rəqslərimizin tarixini, onların əl qabiliyyətini, onların hərəkətlərini, anlamlarını, mənalarını. Bəli, mən çalışdım ki, onlara daha da yaxın olsun. 10 gün, 12 gün orada qaldım. 12 günə onlara çalışdım ki, bizim o rəqslərimizdə xanımlıq, bizim o incə hərəkətlərimiz, süzmələr, sındırmalar, bəzi-bəzi hərəkətlər çox böyük bir maraq var idi və bu marağı onlar oha da mən məşqim 4-5 saat gedirdi, amma gördüm 4-5 saatdan sonra da onlar getmirdi. Davam etmək istəyir. Necə idi maraq? Ay Tərənə xanım, necə idi maraq? Hansı şəkildə özlərini bax bir üzə verirlər ki, bax bu sənətə, bu elementə və yaxud bu rəqsə çox böyük maraqlar var. Siz necə hiss elədiniz? Mən nəyə görə hiss elədim? Mən xahiş elədim ki, bunlar mənə Uzbek rəqsi də ifa eləsinlər. Və biz müzakirə elədik, bizim digər ölkələrin necə hərəkətləri, əl hərəkətləri var, süzmələr var, sındırmalar var. Və mən onlara başa saldım ki, onlarda da əllər ayrı cürdür və hərəkətlər ayrı cürdür. Amma göz baxışı, hissiyyət, mimikaları çox oxşayır. Bir az hindir. Rəqslərinə də inteqrasiya var onlarda? Yox, ind rəqslərə yox. İnd rəqsi bilirsiniz, o qədər zəngindir, hər tərəfli. İndin o qədər müasirləşmiş indi də rəqslər var. Amma ind rəqsini öyrənmək üçün mən şəxsi xoreograf kimi bilirəm, illər lazımdır. Uzbek rəqsi, Qazax rəqsi, Tacik rəqsi, Türkmen rəqsi daha da bizə yaxındır. Qafqaz ölkələrdən də götürək, Dagistan olsun, Gürcistan olsun, onların da hərəkətləri bizə daha da yaxındır. Yaxın nə ilə? Hərəkətlərlə. Xoreografiya o qada genişdir, o qada zəngindir. Orada o qada elementlər var. Bu, böyük bir məktəbdir. Və mənim üçün çox xoş oldu ki, bunların marağı çox böyükdür. Olduqca, mən Avstriyada, Misirdə, Türkiyada, Almaniyada dəfələrlə ustad dərsləri keçirdirdim, Qazaxıstanda. Amma burada mən marağı çox böyük gördüm, olduqca çox böyük. Hər kəs sual verirdi bu hərəkətin mənası, nazirləmə necə ifa edir. Odlar yurdu demək. Bəli, bəli. Onlarda necə alınır bu hərəkətdə? Cəngi çox gözəl. Alınır. Çox gözəl. Sadəcə mənim işim nə ilə bağlı idi ki, onların o bizim hissiyyətlərimizi, incə hərəkətlərimizi, nöqtələrimizi, ərimizi, sayımızı mən onlara çatdırım. Bəli, mən qısa bir müddətdə Nəlbəki rəqsi, qavalla rəqs, sonra yaylıqlarla rəqs, inabı, üzündərə, lalələr, tərəkəmə, digər yağları. Mən çalışdım ki, bu qısa zamanda onlara bizim yağımızı, süzən qızlarımızı və onlar, bilirsiniz, internetdən çox rəqslər götürürlər. O rəqslər daha da toya bənziyir. Sadəcə xalqdan çıxmış bir... Məişət xarakterli rəqslər. Mən o rəqsləri səhniyə çövürdüm ki, bizim xanımlarımız sadəcə opanmırlar, amma incə-incə oynayırlar. Süzmələr var burada. Ona görə mən orada süzən qızlar rəqsini qurdum. Bu süzən qızlar hansı? Cangir-cangir bu süzən qızlar. Bəli, bəli. Çox gözəl kompozisiyadır. Öz vaxtında Afaq Məlikov oynayırdı. Bəli, bəli. Sonra çalışdım incəlik rəqsini, odular yurdu rəqsini, cəngi görürsünüz orada... Əl izləyəri, süzmələri. Kadrlardan da görünür ki, Tərənə xanım, onlar sizi necə diqqətlə izləyirlər və siz izah eləyərkən də diqqətlə lazımdır. Əziz rejissorum, Araz bəy, bir az səsin verə bilərik mi? Baxmayaraq ki, orada Uzbek Tatarla qarışıq qanları da var idi, Uzbeklar çox var idi. Mənə çox maraqlı idi ki, balaca qrup, orada balaca qrup var 9-10 yaşında. Təmənasız mədəniyyət mərkəzimiz çox böyük inşaf edir. Təmənasız. Hər tədbirdə, Azərbaycan günlərində, hər yerdə bunlar çıxış edirlər. Azərbaycanı təmsil edirlər. Mənim üçün mən çox xoş oldu. Ümumi bundan başqa, mən bilirəm ki, indi biz davam edəcək, bizdə onlayn dərslər keçiriləcək. Ay, nə gözəl. Özə bax, biz hal-hazırda səsini də işləyirik. Çox fərqli. Rəqslərlə siz orada çıxmışsınız tələbələrin, şagirlərin qabağını. Bəli, görürsünüz, əl hərəkətləri görsədirəm. Bizim əl hərəkətimiz ümumi oynayanda buta formaya oxşayır. Bu yallının görünürdü. Bu cəngidir, Üzeyir Qıcıbekovun cəngidir.
Görürsünüz. Salis rəqsi də var burada. Bəli, salislər bəli, üçün bəli, bəli, ifa olunan, icra olunan hərəkətlər. Biz indi onlarla davam eləyəcək. Onlayn dərsləri aparacaq. Mən çalışdım bizim bəylərimizin, oğlanlarımızın, igidlərimizin də hərəkətləri onlara düzgün formada görsədim. Ustad dərsi nə deməkdir? Görürsünüz, mərkəz necə böyükdür. Ümumi rəhbərlik orada böyük-böyük işlər görür. Olduqca böyük. Uşaqlar orada rəssamlığa gəlirlər. Çox, çox. Bizim ana dilimizi öyrənmək gəlirlər. Bəli, bəli. Həftə sonları yığılırlar orada. Hər şey təmənnasız və amma ora gəlir, amma orada mədəniyyətimizi öyrədir. Mən elə bil, balaca kiçik Azərbaycanın torpağındaydım. Eynən, biz bir neçə il bundan əvvəl, əziz xanımlar orada olanda, əziz tamaşaçılarımız, deməli, Daşkənddə çıxış elədik, böyük bir mərkəzdə, Azərbaycan günləri, belə deyək, və Azərbaycan bir sıra sahələrdə özünü orada göstərdi. Həm siyasi, həm iqtisadi, həm də mədəni belə deyək, aspektlərdə özünü göstərdi və bir sıra sənət adamları ilə yeri gəlmişkən, sizin çox gözəl rəqqaslarınız da orada çıxış eləyirdilər və mən orada sezdim ki, bizim rəqslərimizə onların nə qədər böyük marağı var. Biz konsertdə çıxış elədik və konsertdən sonra bizi dəvət elərlər Heydər Əliyev mərkəzinə. Orada böyük bir çıxışımız oldu, mənim yadımdadır. Mən adı elə bizim, belə deyək də, sırada mahalları oxuyurdum. Vətənpərvər də ilk olaraq oyunla başlayırıq. Sonra digər mahnılar, bir də gördüm, gəldilər Səbinə yanımıza, əlimdən tutdular, əlləri titriyirdi və dedilər, biz Şuşadanıq. Biz çox niskil keçiririk. Təbii ki, bu illər öncə idi, bizim zəfərimizdən qabaq idi. Mən indi buradan onlara səslənirəm. Təbii ki, bizi izləyirlər siz. Təbii ki, siz buradasınız, bizi Özbəkistan bütün dostlarımıza salam göndəririk və o məni o zaman gəldilər. Biz biraz ağladıq orada açıq, hamı kövrəldi. Kövrəldiniz. Hə, dedilər, Şuşanı istəyirik, Şuşanı görmək istəyirik. Həyat elə getirib ki, köçürlər orada. Amma çox insan ora gəldi. Artıq Şuşa azaddır. Çox insan gəldi görüşə, görüşə çox insanlar gəldi. Oradakılara salam verəm, deyirəm, gözümüz aydın olsun hamımızın. Azərbaycan yaşayan xalqımız gəldi, Uzbeklar özləri gəlmişdilər. Orada dövlət kollektivlər var, onlar da ustad dərsinə xahiş elədilər ki, iştirak eləsinlər. Orada təbii profesionallar var, Uzbek qızları. Onlar da istədilər bu ustad dərsində iştirak eləsinlər. Daha da bizim xahiş elədilər ki, mən də bir rəqs ifa eləyim. Hansı rəqs ifa elədiniz? Mən Uzundərə rəqs ifa elədim. Və digər bir az sarı gəlindən oynadım. Çox gözəl. Bilirsiniz ki, sarı gəlin bizim tarixi bir rəqsdir. Və nəyi qeyd eləmək istəyirəm? İndi də mən onlara milli kostümlərin eskizlərini göndərdim. Mən ümid eləyirəm ki, bunlar Azərbaycan rəqsimizi, xoreografiyamızı, ümumi tariximizi, mədəniyyətimizi yüksək səviyyədə təmsil edir. Fərhan xanım, əslində çox gözəl vurğuladınız və düşünürəm ki, bu cür mədəni əlaqələrə siz öz töhfənizi vermişsiniz və verməkdə davam eləyəcəksiniz. Necə ki, qeyd etdiniz ki, bu layihənin davamı olaraq onlayn şəkildə rəqslər, dərslər keçiriləcək öz yerində. Bundan sonraki planlarınız nədir? Bu əlaqələr hansı müstəvidə inkişaf eləyəcək? Bilirsiniz, biz Xoreografiya Akademiyasında plan çox böyükdür. Biz ümumi öz müəllimlərimizi də ustad dərslərə göndəririk, festivallərə, konkurslara və onlar bugün bizim bir qrupumuz Dagestandan qayıdıb. Sonra indi də Moskvaya gedəcəklər. Bizdə ümumi iş, ümumi gedir. Nəyə görə? Bizi kitablar yazılır, rəqsin tarixi yazılır. Bilirsiniz, Xoreografiya Akademiyası baxmayaraq ki, 90 ildir, amma 8 ildən çox, 8 il. Biz, mən əmişə deyirəm, yeni doğulmuş uşaq kimi hərəkətlər eləyirik. Nəyə görə? Öz vaxtında biz sadəcə oynayıb, hərəkətləri öyrənirdik, amma indi biz bu hərəkətləri, bu rəqslərimizi kitablara yazırıq. Elmi kitablara yazırıq. Bəli, təhsil geçsin ki, 100 ildən sonra, neçə ildən sonra bu tarixdə qalsın. Gələcək nəsillərə miras bir istəyir. Özü söylədiniz. Bunu çoxdan eləməliyik. İnternetdən baxırlar, internetdən baxırlar, görürlər. İndi bu saat sosial şəbəkələr nədir? Kim nə istəyir, məsələn, nəyi görür və düşündüyünü yayımlayır da orada. Yanlış bir şeylər də ola bilər. Rəqs sahəsində siz biraz əvvəl özünü söylədiniz. Baxırlar xaricdəki rəqs sevərlər, hələ Özbəkistanı götürək, qonşu ölkələri götürək. Toydan hərəkətlər,
onları doğru düzgün istiqamət vererek, məhz Azərbaycan rəqslərin, milli rəqslərimizin yaşadılması çok zəngindir ve necə onu ifa, düzgün formada necə ifa eləmək lazımdır. Ve demek istəyirəm ki, bu tarixdən nəyə görə biz indi demək olmaz ayılmışıq, amma akademiyadır ve mən istəyərdim ki, digər ölkələr, digər, siz bilirsiniz kimlərdən mən danışıram, bizim milli rəqslərimizi, düşmanlarımız həmişə hər yerdə ifa eləyirlər, deyirlər bu bizim rəqslərimiz, bu bizim musiqimiz, bu bizim tariximiz, hər şey onlarındır. Və mən uşaq vaxtında, mənim yaşım da az deyir, amma uşaq vaxtından mən Leyla xanım Vikilova, Afaq Məlikova, elə Qəmər xanım aləmi oynayırdı, sonra Əminə Dilbəzi, digər Ali Baba Abdullah, digər xoreoqraflar, baletmeysterlar, dünya şöhrətli insanlar, mən onlardan öyrənmişəm, mən onları görmüşəm, mən izləmişəm. Mən bizim milli hərəkətlərimizi, bizim o tərəkəmizi, qaval rəqsi, sarı gəlin, bəli, bizdə o qada atributlar rəqsdə istifadə olunur. Bizdə o qada zəngindi mədəniyyət, ümumiz mədəniyyətdən daşı danışa bilərəm. Bəli. Nəyə görə? Mən Azərbaycan günlərdə, hər ölkədə çıxış eləyəndə mən görürdüm bizim səslərimiz, bizim kamerin orkestrimiz, bizim simfonik orkestr, bizim dövlət kollektivlar, bizim baletimiz, bizim ümumi demək olar ki, çox yüksək səviyyədə şeir oxuyanlar, şeir qirayətçilərimiz. Sadəcə biraz bizdə, biraz burada bugün istəyirik ki, bəstəkarlar daha da çox olsun. Biz ümumi Üzeyir Qıcıbekov... Niçin bəstəkarları istəyirdiniz? Mənə maraqlıdır. Bax, biraz əvvəl söylədiniz, rəqslər naz eləmədiniz. Naz eləməyi biz izləmişik. Hətta televiziyanın ağ-qara, siyah-bəyaz olduğu dönəmlərdə. Amma bundan sonra müəyyən, bax, Cahangir Süzən qızlar, daha Cahangir o dövrlərdə yazdı, yaratdı. Tofiq Quliyev yazır, Cəngir, Fikri Tanrıf, bundan sonra, Tərna xanım, siz necə görürsünüz? İndi ələlik yeni rəqslər, quruluşlar. Rəqs üçün sadəcə Eldar Mansurov yazır axırıncı illər. Axırıncı yox, Eldar Mansurov çox əsərləri yazıb dövlət rəqs ansambl üçün. Və Quliyev, Cavanşir Quliyevin də musiqisi, Cavanşir Quliyevin də musiqisi daha da rəqsə uyğundur və biz onu istifadə edirik. Biz yeni-yeni rəqslər də görmək istəyirik. Bəli, Cavanşir Quliyev klasik baletə də əsərlər yazır. Amma demək istəyirəm ki, bəstəkar çox azdır, olduqca azdır. Bəlkə bir cavanlardan indi istidadlı... Bizi eşidirlər. Bəli, rəqs üçün musiqi lazımdır. Bilirsiniz, çox rəqslər xalq musiqisindən götürülmüş. Biz çox ehtiyacımız var ki, musiqi yaşasın və musiqi rəqs üçün uyğun olsun. Cəngirov o vaxtı Süzən qızları yazanda, ümumi onlar rəqslə gəlib müsiyyətdə olurdular, baxırdılar. Bəstəkar xoreoqrafdan bir yerdə işləyirdi, rəssamla işləyirdi. Bilirsiniz, bu yaşamalıdır, bu proses getməlidir. İstehsal. İnkişaf üçün. Amma bu proses ələlik doğumuz vurur və diyanır. Tarixi köklərə bağlılıq qalır, amma yenə də rəqsdə də o müasirliyə, yeniliyə ehtiyac var Tərənə xanımdır. Tərənə xanım, biz söz təşəkkürümüzü bildiririk. Həqiqətən də çox gözəl bir təşəbbüsü həyata keçirmişsiniz. Ürək dolusu gəlmişsiniz oradan. Biz sevinirik ki, Azərbaycan mədəniyyətini bu cür səviyyəli şəkildə xalqımıza, millətimizə, mədəniyyətimizə layiq şəkildə təmsil eləməyə davam edirsiniz və yeni töhfələrinizi buradan paylaşmaq arzusu ilə sizə salamlaşır. Tərnə xanım, minnətdarıq sizə həm bir televiziya işçi kimi, həm bir sənət adamı kimi, ifaçı kimi, həm də sizin Özbəkistan belə deyək, sənət sevərlər adından təşəkkür edirik ki, əziyyət çəkmişsiniz, bir neçə gün orada qaldınız, bu sənətin bütün incəliklərini, yəni o zaman çərçivəsində çalışdınız öyrətməyi. Düşünürəm ki, bu əlaqələr davamlı olacaq, geniş şəkildə olacaq, yenə sizi studiyamızda gözləyəcəyik. Çox sağ olun, mən çox xoşbaxtam nəyə görə, mən bir gün Özbəkistanda olanda daha da çox xoşbaxtam ki və fəxr eləyirəm ki, bizim belə mədəniyyətimiz, belə xalqımız var. Bizim belə peşəkar insanlarımız var. Kimlər Azərbaycanın xalqının, Azərbaycan mədəniyyətini, Azərbaycanı belə o belə ölkələrdə təmsil eləyir. Çox gözəl, uğurlar arzuluyoruz. Bütün Azərbaycan naminə görülən işlərdə bütün soydaşlarımıza buradan sevgilərimizi, saygılarımızı göndərdik. Və xatırladım ki, 24 noyabr səhərində hələlik bərabərliyimiz davam edir. Və hal-hazırda təqvimi sizə təqdim etmək istəyirik. 24 noyabr tarixində olan təqvimi bərabər izləyək. Səhv edək.
Azərbaycan kinosunun ilk kino operatorlarından biri Seyfullah Bədəlov tarixin bugünü xatırlanır. 1929-cu ildən kinoda çalışıb, 1963-cü ildən Azərbaycan televiziyasında da filmlər ərsəyə gətirib. Operator kimi yüzə yaxın film, bir o qədər də kino jurnallar üçün süjetlər ekranlaşdırıb. Rejissor kimi isə 25-dən çox film çəkib. O, ünsiyyət nəzəriyyəsinin yaradıcısı, bu sahədə psixologiyanın nəticələrini praktikaya tətbiq edən yazıcı hesab olunur. Söhbət tarixin bugünü dünyaya gələn Dale Carnegie-dən gedir. Dostu necə qazanmalı və insanlara necə təsir etməli əsəri yazıcının ən məşhur yaradıcılıq nümunəsidir. 1936-cı ildə nəşr olunan kitab bir çox dillərə tərcümə edilib və 30 milyon nüsxədən çox satılıb. Carnegie-nin əsərləri indi də bütün dünyada populyardır. Xeyrxah, hazır cavab, inatkar və cömert xüsusiyyətləri özündə cəmləşdirən taxtaburun Pinokyonu bütün dünyada tanıyırlar. Bu nağıl personajı əsasən uşaqların sevimlisidir. İbrətamiz əsəri qələmə alan isə İtaliyalı yazıcı Carlo Collodi-dir. İlk dəfə 1883-cü ildə kitab şəklində nəşr edilən bu roman 240 dilə tərcümə edilib. 24 noyabr Carlo Collodi-nin doğum günüdür. Onun sənət taliyi Moskva şəhərində müəyyən olunur. Moskvaya gəzməyə gedən aktyor gözlənilmədən sənətlərini Ümumi İttifaq Sirk Məktəbinə verir. Söhbət tarixin bugünü xatırlanan əməkdar incəsənət xadimi, aktyor, rejissor Səyavuş Şəfiyevdən gedir. Sirk rejissoru kimi də özünü sınayan aktyor kinorejissorların diqqətini cəlb edib. O, ilk dəfə çəkildi Əhməd Hardadır filmindən sonra aktyor kimi sevilib, tanınıb. Səhər çağı davam edir, hörmətli tamaşaçılar. Hələ verilişimizin sonuna var, ona görə də məlumatları sizə çatdıracaq. Belə ki, növbəti xəbərimiz akvarel sərgisi ilə bağlı olacaq. Su və rəng ahəngi 2022 adlı akvarel sərgisi açılacaq. Belə ki, dekabrın 3-də Xətai Sənət Mərkəzində bu sərgi baş tutacaq. Dekabrın 6-sına da davam edəcək. Sərgidə 76 rəssamın 100 sənət əsəri nümayiş olunacaq. Qeyd edək ki, sərgi Mədəniyyət Nazirliyi, Rəssamlar İttifaqı və Dövlət Rəsim Qaleriyasının dəstəyi ilə eyni zamanda Beynəlxalq Sulu Boya Cəmiyyətinin Azərbaycan nümayəndəliyi və Xətai Sənət Mərkəzinin nəzdindəki Xətai Akvarel Qaleriyasının təşkilatçılığı ilə ölkəmizdə akvarel janrının inkişafına dəstək və bu texnika ilə çəkilmiş əsərlərə ictimai marağın artırılmasına xidmət məqsədi ilə elan olunub. Sənət öz sözünü deyir, necə zərif, necə gözəl əl işləri yaratmaq olur. Sadəcə sulu boyadan istifadə edərək və nəticə möhtəşəm alınır. Düşünürəm, burada insan duyğuları, insan hissləri və təcrübə də öz sözünü deyir, müvəffəqiyyəti nəticə almaq üçün. Bəli, çox gözəl. Biz kirli pəncərədə bax bu gözəlliyi yaradan əlləri görürük hal-hazırda. Amma hal-hazırda istərdim ki, Xətai Sənət Mərkəzindən, elə bizim gözəl doğma Bakımızdan yollanaq Avropaya, Avropanın mərkəzinə. Hal-hazırda Avroviziya 2023 yarışması haqqında istəyirik sizə bir neçə məqamları çatdıraq. Çünki bu yarışmada məhz bu il keçiriləcək Avroviziya yarışmasında iki məqam ön plana çəkilir, yəni dəyişiklik olaraq ön plana çəkilir. Nələrdən ibarətdir bu, bax, bu dəyişikliklər, əziz tamaşaçılar? Birincisi? Bəli, gələn il, yəni 2023-cü ildə keçiriləcək Avroviziya mahnı müsabiqəsinin səsvermə qaydalarında dəyişiklik olub. İlk növbədə bunu sizinlə paylaşmaq istəyirik. Dəyişikliyə əsasən Avroviziya 2023 mahnı müsabiqəsinin yarım final mərhələsində münsiflər heyəti səsvermə prosesində iştirak eləməyəcəklər. Bu mərhələdə yalnız tamaşaçıların səsvermədə iştirak hüququ
təsdiqlənib. İkinci dəyişikliyi isə odur ki, səs vermədə müsabiqədə iştirak eləməyən ölkələr belə bu səs vermədə iştirak edib öz sözlərini, öz səslərini istədiyi iştirakçıya, istədiyi sənət adamına verə biləcəklər. Odur ki, həm də xatırladaq ki, 2023-cü ildə Avroviziya müsabiqəsi Böyük Britaniyanın Liverpool şəhərində baş tutacaq. Bəli, biz Avroviziya mahnı müsabiqəsinə iştirak eləyəcək bütün iştirakçılara uğurlar arzuluyuruq. Bilirsiniz ki, hər il yayda, yəni may ayında, elə yazın sonunda baş tutur bu Avroviziya müsabiqəsi. Uğurlar diləyirik və elə Azərbaycanımızla davam etmək istəyirik. Azərbaycanımız onun gözəllikləri haqqında dünyanın müxtəlif kanalları, müxtəlif ölkələrdən olan jurnalistlər, blogerlər, fotoqraflar çəkirlər, paylaşırlar. Bu bizi sevindirir, çünki burada bir Azərbaycan həqiqətlərini görürük, Azərbaycan gözəlliklərini görürük və yeri gəlmişkən bu dəfə də Azərbaycan haqqında Türkiyə kanallarından biri olan NTV gözəl bir veriliş hazırlayıb. Bəli, çox gözəl bir layihədir. Əsrarəngiz Azərbaycan adlanır bu layihə. Bu layihədə deməli Azərbaycanın bütün gözəllikləri və ən əsası da işğaldan azad olunmuş rayonlarımızda, bölgələrimizdə gedən quruculuq, abadlıq işləri. Təbii ki, erməni vəhşilikləri burada əsas məsələlərdən biri olacaq. Çünki dünya bunu görür, bilir və bir daha görməlidir, bir daha bilməlidir, bir daha tanımalıdır. Kim, kimdir? Bax, bu barədə NTV əməkdaşları, bizim soydaşlarımız bizim köməyimizə gəliblər. Sən, Səbinə, çox doğru söylədin və kadrlara baxanda əsl hava, Azərbaycan havası, Azərbaycan qoxusu gəlir bu kadrlarda. Gözəlliyə baxın, bəli, bayrağımız, tarixi məkanlarımız, müasir paytaxt Bakımız, bir sözlə, Azərbaycanın mədəni irsi, tarixi, dünəni, bugünü özündə əks etdirir bu veriş. Geniş və maraqlı şəkildə izləyicilərə təqdim olunub. Bu barədə Yunus Əmrə İnstitutunun Bakı nümayəndəliyinin rəhbəri Selçuk Karakılıç məlumat verib. O bildirib ki, tanınmış aparıcı Esra Gezgincinin də qeyd etdiyi kimi veriliş bu dəfə Atəşin və Rüzgarın ölkəsi Qəhrəmanlar yurdu qardaş Azərbaycandandır. Dağın, daşın yandığı Abşeron yarımadasından tarixi və modern memarlığı ilə nağlı xatırladan Bakıdan danışacaq. Dünyanın ilk açıq dəniz neft platformasından Türk dünyasının paytaxtı Şuşaya qədər uzanan gözəl bir yolculuqla yadda qalacaq səfərimiz. Eyni zamanda paytaxt Bakıdan başlayan çəkiliş daha sonra Azərbaycanın digər bölgələrində, bax, söylədiyimiz kimi davam etdirəcək. Mənim üçün çox maraqlıdır bu efir, bu veriliş. Çox böyük məmnuniyyətlə gözləyirdim və onu da əlavə edeyim ki, bu proqrama noyabrın 27-sində sözü gedən kanalda, yəni Türkiyənin NTV kanalında baxa biləcək. Əziz tamaşaçılar, əziz bizi izləyənlər, bax, bu proqramı qaçırmayın. Çox rica edirəm. Sonra yenə fikir mübadiləsi edəyərik bu proqram haqqında. Bəli, mütləq, mütləq. Belə. 3 saatlıq proqramı ərsəyə gətirən bütün yaracı heyətimiz adından sizə təşəkkürümüzü bildiririk. Hər birimiz işimizi sevərək eləyirik. İnanırıq ki, bunu hiss eləyirsiniz. Növbəti efirlərdə görüşmək ümidi deyirik və bilirsin ki, sabah cümə günü ilə sabah sizi səhərin ən gözəl çağında 8-də ekran qarşısında görmək ümidi ilə vidalaşıram sizdən. Allah amanında deyirəm. Bəli, əziz tamaşaçılar, bugünkü proqramımız hər zaman olduğu kimi, necə deyərlər, su kimi axdı, keçdi, çox maraqlı oldu və zaman-zaman biraz kədər də, qüssə də, niskil də, amma sonunda qurur da bizi müşahidə elədi. Azərbaycan naminə bir daha söyləyirəm, bütün görülən işlərdə biz Azərbaycan televiziyası, mədəniyyət kanalları hər zaman sizin yanınızdayıq, əziz təqdirə layiq vətəndaşlarımız və bugünkü proqramımızı, bax, bu məqamda istəyirik nöqtələyək ki, çox gözəl bir mahnı eşidək, instrumental musiqi eşidək, Teymur Süleyman Bəylinin ifasında və Oktay Kəzəmin musiqisi olacaq. Mahnı da çox maraqlı mahnıdır. Mən deyərdim ki, fəlsəfi bir əsərdir. Cabir Novruz sözlərindədir. Deyir ki, ey həyat, sən nə qəribəsən.